Onda biraz gözlü yaş. Bizde 11 maruza var bizim bölmede. Dördüncü bölmede. Demeli bazıları iki nəfərdirlər. Onların hamısı qoşulub, qoşulmayıb, mən bilmirəm. Görsəm mi çoxu? İki nəfər həm Məlik olanlar, salam əleyküm. Kərim və Mehriban, Kələşov, Arif var. Kələşov, Arif danışacaq. Yaxşı, Kələşov Arif danışacaq. İki nəfər bir yerdəsiniz, bir məruzə. İndi bizdə birinci məruzə Qədirova Gülbəniz Allahverdi qızıdır. O yoxdur da, deyirəm. Mən başlayaq ki, biraz tez yekunlaşdıraq. Yəqin ona can gələrlər. Yaxşı, Arif'la ikinci, danışana mən qədər. burada adlar bilirsiniz, o, ad yerində öz adları çox yazılmayıb. Ona görə də ikinci məruzəçi burada. Novruzi Nurlana Azad kızıdır. Bilmirəm, çıxış eləyəcək, eləməyəcək. Biz əvvəlcədən məlumat versinlər ki, mən bunları adlarını oxumuyum. Yenə danışmaq istəyən danışa bilər və hələ bunlar danışmaq. Yaxşı, onda danışmaq istəyən deməli başlasın mı? Arif Kələşov deməli Kərim o Mehriban Komersiya banklarında maliyyə fəaliyyətinin təlimi. Kələşov Arif, deməli, Mingəçevir Dövlət Universiteti kommersiya banklarında maliyyə fəaliyyətinin təhlili və onun əsas xüsusiyyətləri mövzusunda çıxış eləyəcəkdir. Xahiş edirəm, başlasın çıxışa. Salam, hörmətli konferans iştirakçıları, hamınızı salamlayıram. İlk öncədən üzrü sayın ki, konferansda birinci dəfə iştirak elədiyim üçün slayt hazırlamamışıq, yəni slaytsız danışacağım. Ve mövzumuz kommersiya banklarında maliyyə fəaliyyətinin təhlili onun əsas xüsusiyyətləridir. Deməli, iqtisadiyyatla tanışlıq olan hər bir kəs bilir ki, idarə etmənin vacib sərbəst funksiyalarından biri də təhlildir. Yəni, idarə etmənin hər bir funksiyası əsas olduğu kimi fəaliyyət göstərən bölmələr arasında, yəni bölüşdürülür və təşkilatın fəaliyyətinə nəzarəti təmin edir. Təkcə nəzarət funksiyası vasitəsilə bank fəaliyyətinin səmərəliyinə qiymət vermək mümkün deyil. Çünki idarə etmənin sərbəst və əsas funksiyası kimi təhlilin əsas məqsədi təşkilatın maliyyə vəziyyətinin dəyişməsinə təsir edən səbəbləri aşkar etməkdir. Və ona görə də iqtisadi potensialın artırılması üçün təsərrüfat daxili ehtiyatları aşkara çıxartmaq məqsədi ilə maliyyə iqtisadi səmərəliyinin yüksəldilməsi üçün müxtəlif tədbirlər hazırlamaq lazımdır. Və ardıcıllıq baxımından idarə etmənin, yəni bu təhlilləri hazırlayan sonuncu funksiyası təhlil sayılır. Kommersiya banklarında maliyyə təhlilinin əsas məqsədlərindən biri bankın maliyyə nəticələri və maliyyə vəziyyətini özündə əks etdirən bank fəaliyyətinin iqtisadi səmərəliliyini müəyyən etməkdən ibarət olur. Bankın maliyyə vəziyyəti, yəni bankın fəaliyyəti və onun keyfiyyətli idarə olunmasının kompleks göstəricisi sayılır. Bankın maliyyə vəziyyəti öz növbəsində onun aktivlərinin kompleks göstəriciləridir və pasivlərin səmərəli idarə edilməsinin səviyyəsi ilə müəyyən olunur. Banklarda maliyyə təhlilinin aparılması üçün əsas şərtlərdən biri məlumat bazasının formalaşmasıdır. Yəni, əsas məlumat mənbəyi kimi həm ali qanunverici orqanları, həm də icra hakimiyyətlərindən alınan qanunlar, sərəncamlar, qərarlar, eləcə də bank fəaliyyətinə aid olan normativlər və qanunverici aktları əsas mövqedən çıxış edirlər. Maliyyə təhlilinin aparılmasında digər məlumat mənbəyi kimi mərkəzi
bank tərəfindən müəyyən edilən əməliyyat işinin aparılma qaydaları, onlar tərəfindən tərtib edilən hesabatlar, məcburi iqtisadi normativlərin icrası və məcburi ehtiyatların yaradılması da çıxış edir. Maliyyə təhlilini aparmaq üçün əsas məlumat mənbəyi daxili məlumat mənbələrini təşkil edir və bu mənbələrə nələr aiddir? Bura əsasən bankın təsis sənədləri, daxili normativ sənədlər, biznes planlar, maliyyə mühasibat statistik hesabatlar, qiymətli kağızların emissiyası haqqında hesabatlar, daxili kənar auditorların və bilgi orqanlarına aparılan yoxlamaların aktları və rəyləri. Kommersiya banklarının maliyyə fəaliyyətinin təhlili əsasən 3 istiqamətdə aparılır. Bankın aktivlərinin idarə olunma keyfiyyəti üzrə, onların pasivlərini idarə etmək keyfiyyətinin göstəriciləri üzrə, eləcə də bankın maliyyə vəziyyəti göstəricilərinin təhlili istiqamətində. Aktivlər və pasivlərin səmərəli idarə olunması bankın etibarlılığının və sabitliyinin əsasını təşkil edir. Belə idarə etmənin əsas strateji məqsədi vəsaitlərin cəlb edilməsi ilə yerləşdirilməsi üzrə faiz dərəcəsinin arasındakı fərqin maksimum səviyyəyə çatdırmaq, yəni maksimumlaşdırmaqdır. Bankın maliyyə vəziyyətinin təhlili onun pasivlərinin səmərəli idarə edilməsinin öyrənilməsindən sonra həyata keçirilmək üçün lazımdır. Belə ki, vəsaitlərin yerləşdirilməsi üzrə aktiv əməliyyatlar yalnız vəsaitlərin cəlb olunmasından sonra həyata keçirilə bilər. Kommersiya banklarının ümumiyyətlə, belə deyək də, pasivlərinin əsas hissəsini müştərilərin vəsaitləri təşkil edir. Digər bankların vəsaitləri və banklar tərəfindən buraxılan borc öhdəlikləri də bu pasivlərin əsas hissəsini təşkil edə bilər. Cari bank şəraitindən asılı olaraq pasivlərin quruluşunun dəyişməsi ilə əlaqədar aktiv əməliyyatların da gəlirliyi dəyişməyə başlayır. Bankın kapitalı onun, yəni bankın özünün xüsusi əmlakı sayılır və bankın kapitalı daimi xarakter daşıyır və hüquqi əsasa malik olur. Və bununla yanaşı hər bir kommersiya bankının yaradılması və fəaliyyətinin əsasını da bank kapitalı təşkil edir. Bankın xüsusi kapitalına onun sahiblərinin köçürdükləri vəsait, cəlb etdikləri ehtiyat, fondlar və bölüşdürülməmiş mənfəət aid edilir. Eyni zamanda bankın xüsusi kapitalı mühafizə xüsusiyyətlərinə malik olduğundan xüsusi kapital birinci və ikinci dərəcəli kapitallara bölünür. Təhlil zamanı nizamnamə fondunun pul hissəsinin bütün 1 manatına düşən hissəsi yəni müəyyən olunur və əvvəlki illərlə müqayisə aparılır. Bu zaman nizamnamə kapitalının pul hissəsi bankın müxtəlif növ xərcləri və öhdəliklərin ödənilməsində iştirak səviyyəsi ilə müəyyən olunur və kapitalın ümumi məbləğində öz payı müəyyənləşdirilir. Bank kapitalının formalaşma mərhələlərindən biri də emissiya gəlirləridir. Hansı ki, emissiya gəlirləri bəzi hallarda nizamnamə fondundan bir neçə dəfə artıq ola bilər. Və bankın ümumi kapitalında əsas kapitalın xüsusi çəkisinin artması, bankın xüsusi vəsaitlərinin nisbətən keyfiyyətli vəsaitlər hesabına formalaşmasından xəbər verir. Ümumiyyətlə, kommersiya banklarının maliyyə möhkəmliyi baxımından belə resurslar banka müsbət təsir göstərir. Bankın maliyyə vəziyyətinin xarakteriz edən bank kapitalı göstəricilərindən, maliyyə vəziyyətinin digər göstəricilərinin müəyyən edilməsində də istifadə olunur və bir qayda olaraq öhdəliklər resursların bankın özünə məxsus olmayan hissəsi sayılır. Bankın cəlb etdiyi vəsaitlərin əsas hissəsini müştərilərin depozitləri təşkil edir. Məlumdur ki, banklar öz aktiv əməliyyatlarının sərəncamında olan resurslar müqabilində həyata keçirirlər və bankın aktiv əməliyyatlarının xarakteri bankın resurs bazasının keyfiyyətindən asılı olur. Belə ki, resurslar əsasən qısa müddətli olduğu üçün bank uzun müddətli qoyuluş etmə imkanından məhrum ola bilir. Bank öhdəliklərinin quruluşunda ənənəvi olaraq əsas yeri onların müştərilərinin vəsaitləri və yaxud dediyimiz kimi depozitlər, hesablaşma hesablarında olan vəsaitlər və s. tutur. Bura nələr daxil olur ki, fiziki şəxslərin əmanətləri, hüquqi şəxslərin depozitləri, hesabların aparılması üçün hesabdakı vəsaitlər və s. Bu vəsaitlər bank öhdəliklərinin yarısından çoxunu təşkil edir və etibarlı mənbə olduqları üçün banklar bu vəsaitlərdən uzun müddətə istifadə etmək imkanı əldə edirlər. Mərkəzi bankdan alınan kreditlər və xüsusi əhəmiyyət kəsb
edir. Özü də ona görə ki, bank tərəfindən cəlb olunan vəsaitlərin istifadəsi cəlb olunmuş vəsaitlərin xarakterindən çox asılı olur. Bu baxımdan bank öhdəliklərinin təlif prosesində bankın səmərəli fəaliyyəti aşağıdakilərlə müəyyən olunur. Yəni bunlar əsasən müştərilərdən cəlb olunan resursları bütövlükdə bank əməliyyatının gəlirinin artırılmasına xidmət edir. Sonra banklar üçün nisbətən bağlı resurs banklar arası kreditlər sayılır ki, bu müddətli depozitlərin onlardan ucuz hesab olunması ilə əlaqələndirilir və cəlb olunmuş vəsaitlərin ümumi məbləğində müddətli depozitlərin xüsusi çəkisinin artması da müsbət hesab olur. Bunlardan əlavə, cari və tələb olunana dək hesablarda olan vəsait qalıqlarından da banklar istifadə edir ki, bunlar bankların xərclərinin azalmasına gətirib çıxara bilsə də, onun məbləğinin əvvəlcədən müəyyənləşdirmək çox çətin olur və bankın likvidliyini zəiflədə bilir. Bank resurslarının əsas mənbəyi olan depozitlərin təhlili, onların müddəti və əmanətçilərin kateqoriyalarından asılı olur. Yəni, əmanətin qoyulma və götürülmə şərtləri, ödəniləsi faizlərin həcmi üzrə aparılır. Ümumiyyətlə, bank resurslarının əsas xüsusiyyətlərindən biri də onların sabitliyidir. Depozitlər nə qədər çox sabit olsalar və stabil qalsalar, bankın likvidliyi də bir o qədər yüksək olacaq. Bununla yanaşı, ən vacib hal kimi depozitin etibarlığı amili qiymətləndirir. Bütün bunları nəzərə alaraq bank fəaliyyətinin təhlilində, passivlərin təhlili ilə yanaşı, aktivlərin də təhlili xüsusi əhəmiyyət kəsb edir. Yəni, təkcə passivləri təhlil etməklə bank fəaliyyətini təhlil etmək olmaz. Belə ki, passivlər bankın xərclərini təşkil etdikləri kimi aktivlər də onun gəlirlərini göstərir. Bankların əsas məqsədi mənfəət əldə etmək olduğundan, aktiv əməliyyatların nə dərəcədə səmərəli olması təhlilin ən vacib xüsusiyyətlərindən biri sayılır, hesab olunur. Və kommersiya banklarının maliyyə vəziyyətinin nəticələri, bankın gəlirləri, xərcləri və əldə etdiyi mənfəətlər vasitəsilə qiymətləndirilir. Bu baxımdan kommersiya banklarının maliyyə nəticələrinin təhlili qarşısında duran əsas vəzifə bankın əldə etdiyi gəlirlərin həcmini və keyfiyyətini müəyyən edir. Bu da bir baxımdan da ona təsir edən amilləri də müəyyənləşdirir. Kredit təşkilatlarının fəaliyyətinin əsas məqsədi olan mənfəət əldə etmək, bilavasitə gəlirlərin keyfiyyəti və həcmindən asılı olur. Bankın gəlirlərinin azalması, bankda maliyyə çətinliyinin yaranması amil kimi qiymətləndirilir. Burada bu nəticəyə gəlirik ki, kommersiya banklarının gəlirlərinin təhlili bilavasitə maliyyə çətinliyinin yaranma səbəblərini müəyyənləşdirməyə bizə şərait yaradır. Və bu çətinliyə səbəb olan amillərin aradan qaldırılması işinə xidmət edir. Mən burada çıxışımı bitirirəm. Diqqətiniz üçün sizə təşəkkür edirəm. Konferans iştirakçılarından sual verən varsa, buyursun sual versin. Nəsə anlaşılmazlıq ola bilər, nəsə öyrənmək istəyərlər. Sual yoxdur ki, məruzətçiyə sual. Sual olmadığı üçün Arif müəllim minnətdarlığımızı bildirir, təşəkkür edirik, çox sağ olun. Mehriban xanım sizə də belə gözəl məruzə üçün çox sağ olun. Deməli, mənə yenə də məlumat verilmədi, kimlər çıxış eləməyəcək. Yenə də birinci adam Qafarova Gülbəniz. Gülbəniz Qədirova Gülbəniz. Qədirova Gülbəniz var, Allah verdi qızı. Kimya üzrə fəlsəfə doktoru, doktorant. Burada adı yazılıb, görsən mi? Mikrofon nədir? Kamera bağlıdır. Bilmirəm, bizi eşidir ya eşitmir. Bakı Dövlət Universiteti, Azərbaycan. İkinci adam yoxdur burada görürəm. Yenə demək dördün. Zeynalova Səbinə. Səbinə Zeynalova. Bəzilər adlarını düzgün yazmıyor burada. Mən onu görə bilmirəm. Səbinə Zeynalova. Deməli bir də Zeynalova Sevil. Cəfər qızı, Azərbaycan Dövlət Pedagoji Universiteti. 20-ci əsrin texnologiyası olan nanoteknologiyaların inkişaf perspektivləri mövzusunda çıxış eləyəcəkdir. Buyursun. Xahiş edirəm, mikrofonlar mən idarə eləyəmirəm burada. Mikrofon mikrofonu açın. Səbinə Zeynalova, Azərbaycan Dövlət Pedagoji Universitetinin Ağcabədi filialının baş müəllimiyəm. Mövzum 21-ci əsrin texnologiyası olan nanoteknologiyaların inkişaf perspektivləridir.
Mən özüm ixtisasca informatika müəllimiyəm, amma bu sahə məni çox maraqlandırdığı üçün, yəni ona müstəqil şəkildə yanaşmışam və özüm bir sıra araşdırmalar aparmışam. 21-ci əsrin başlanğıcında hər kəsi bütün bəşəriyyətin gələcəyi, yeni yüzillikdə elmin və texnikanın inkişafı məsələləri maraqlandırır. İnformasiya texnologiyaları sahəsində fantastik layihələr reallığa çevriləcəkmi? Çox kiçik ölçülü, super sürətə və çox böyük həcmdə yaddaşa malik olan istənilən informasiyanı rəqəmsal formada ani sürətlə yazmağa, işləməyə və ötürməyə imkan verən kompüterlər həyatımıza daxil olacaqlarmı? Üzərində sahibi barədə bütün məlumatlar, onun genetik kodu da yazılmış şəxsi mikroçiplər yaradılacaqmı? Bütün bunlar eləcə də xəstəliklər üzərində qələbə, kosmik səyahətlər, insan ömrünün uzadılması və s. məhz nanotexnologiyaların nailiyyətləri sayəsində yaxın gələcəkdə reallığa çevrilə bilər. Nanotexnologiya uzun müddət ərzində əldə edilmiş və yalnız indi yeni texnologiyaların əsasına çevrilmiş fundamental elmin bir sıra nailiyyətlərinin mənimsənilməsi və praktikada tətbiq edilməsi nəticəsində yaranmışdır. Nanotexnologiya fizika, kimya və mühəndislik elmlərinin nailiyyətlərinə əsaslanan yeni bir texnologiyadır. Bu texnologiya intensiv inkişaf edərək 21-ci əsrin texnologiyası statusunu qazanmışdır. Amerika Milli Nanotexnologiya Təşəbbüsü Mərkəzinin gəldiyi qənaətə görə nanotexnologiya təqribən 100 nanometr miqyasında molekul və ya makromolekullar və atom səviyyəsində araşdırmaların, texnoloji proseslərin inkişaf etdirilməsidir. Atom və molekullar səviyyəsində tamamilə yeni fiziki və kimyəvi keyfiyyətlərə malik olan strukturların, sistem və qurğuların yaradılması və tətbiq edilməsidir. Atom səviyyəsində baş verən proseslərə nəzarətin və manipulyasiyanın həyata keçirilməsidir. Nanometrin ölçüsü ancaq atomun ölçüsü ilə müqayisə oluna bilər. Nanotexnologiyalar artıq cisimlərlə yox, onların tərkib hissələri olan atomlarla işləyir. Hazırda nanotexnologiyalar 3 istiqamətdə inkişaf etdirilir. Molekul yaxud atom ölçüsündə elektron sxemlərin hazırlanması istiqamətində, həmin ölçülərdə mexanizmlər hazırlanması istiqamətində və əşyaların molekullar, atomlardan yığılması istiqamətində. Nanotexnologiya atom və molekullarla manipulyasiya edərək yeni keyfiyyətli materialların alınmasını və bu materiallardan istifadə edərək nano ölçülü maşın və mexanizmlərin, robotların, kompüter çiplərinin, elektronika avadanlıqlarının, optik cihazların, sensorların, ətraf mühitin kimyəvi və fiziki təmizləyicilərinin, canlı orqanizmlərə maddələrin, o cümlədən dərman preparatlarının daşınmasını həyata keçirən qurğuların yaradılmasını nəzərdə tutur. Nanotexnologiya təkcə nano ölçülü hissəciklərin, materialların, məhsulların texnologiyası deyil. Bu texnologiya kimya və materiallar, genti və biotexnologiya, elektronika və materiallar sənayesini, elmin və texnikanın bir çox sahələrini əhatə edən son dərəcə incə bir texnologiyadır. İnsan həyat fəaliyyətinin elə bir sahəsi yoxdur ki, orada nanotexnologiyanın nailiyyətlərindən istifadə edilməsin və ya istifadə edilməsi mümkün olmasın. Nano elmi və onun hədsiz imkanları haqqında ilk dəfə dünya şöhrətli fizik Nobel mükafatı laureatı Richard Feynman Kaliforniya Texnologiya İnstitutunda 1959-cu ildə oxuduğu mühasirədə söyləmişdir. Orada aşağıda kifayət qədər çoxlu yer var. Biz həmin yerlərə daxil ola bilsək, atom və molekulları həmin boş yerlərə istədiyimiz kimi gedə bilsək, imkanları qeyri-məhdud olan bir texnologiyanın əsasını qoya bilərik.
Orada aşağıda dedikdə alim kiçik ölçülər nəzərdə tuturdu. Bu mühazirədə o, atom və molekul səviyyəsində material və cihazların alınması üçün imkanların olduğunu, atom ölçülü material və cihazların yaradılması nəticəsində elmi texniki tərəqqi üçün fantastik perspektivlər açılacağını söyləmişdir. Feynman deyirdi ki, insanlar indi volt və qaykalarla necə işləyirlərsə, vaxt gələcəkdir, ayrı-ayrı atomlarla da eləcə iş görəcəklər. Bu çıxışı nanotexnologiya erasının başlanğıcı hesab etmək olar. İlk dəfə nanotexnologiya termini Yapon alimi Norie Taniguchi tərəfindən 1974-cü ildə işlədilmişdir. 1986-cı ildə isə Erik Drexler atomlarla manipulyasiya edərək yeni tip maddələrin istehsalından bəhs edən kitab yazmışdır. Və bu kitab nanotexnologiyadan bəhs edən ilk kitab idi. Kim Erik Drexleri nanotexnologiyanın atası da adlandırırlar. O, moleküler nanorobotların ilk nəzəri yaradıcısıdır. Yaxın vaxtlarda nanotexnologiyadan istifadəyə əsaslanan istehsala ilk növbədə kompüterlər və digər elektronika məmulatları üçün nanokomponentlər buraxılışına başlanacağı gözlənilir. Nanoelementlərlə bağlı olaraq artıq nanoelm, sırf nanotexnologiya və nanomühəndislik kimi istiqamətlər də yaranmışdır. Nanoelm materialların xassələrinin və nanodiapazonda baş verən hadisələri fundamental şəkildə tədqiq etməklə məşğuldur. Nanotexnologiya nanoquruluşların yaradılması ilə məşğuldur. Nanomühəndislik isə yaradılmış və tədqiq olunmuş nanoelmlərin və quruluşların effektiv tətbiq imkanlarını axtarır. Aparılan tədqiqatlar nəticəsində belə qənaətə gəlmək olar ki, nanotexnologiyalardan istifadə edilməsi yarımkeçirici hesablama və yaddaş qurğularının əsas xarakteristikalarını 3 tərtib, yəni 1000 dəfə artırmağa imkan verəcəkdir. Bu da öz növbəsində informasiya texnologiyaları sahələsində inqilab edəcək və 21-ci əsrdə cəmiyyətin iqtisadi və sosial inkişafına çox böyük təsir göstərəcəkdir. Nanotexnologiyanın inkişafı təkcə konkret elmi nəticələr almaqdan və yeni texnologiyaları tətbiq etməkdən ibarət deyil. Nanotexnologiyalar fantastik imkanlara malikdir. Bunlara misal olaraq aşağıdakıları göstərə bilərəm. Olduqca məhsuldar və çox kiçik ölçülü kompüterlər, çox həssas və yüksək stabilliyə malik olan bioloji ölçmə cihazları, yüksək effektliyə malik yanacaq elementləri, kvant kompüterləri, uçan qatarlar. Nanotexnologiyanın nailiyyətləri 21-ci əsrdə təhsilin, elmin inkişafına güclü təkan verəcəkdir. Hazırda ölkəmizdə də digər sahələrdə olduğu kimi elmi innovasiyaların tətbiqi istiqamətində də uğurlu dövlət siyasəti aparılır. Nanotexnologiyalar istiqamətində elmi tədqiqat işləri aparılır və bu istiqamətdə uğurlu tətbiqi nəticələr alınır. Görülən işlər tədqiqat, təhsil və innovasiya fəaliyyətinin inteqrasiyasına böyük töhfə verəcək və bu sahənin inkişafı ölkəmizdə də yeni elm tutumlu sənayenin formalaşmasına təkan verəcəkdir. Mənim çıxışım bu qədər. Yaxşı. Və xatırlatmaq istəyirəm ki, mən ixtisasca informatika müəllimiyəm, amma bu demək ki, mövzu, bu sahə məni maraqlandırdığı üçün özüm sərbət şəkildə belə bir araşdırma aparmışam və bu məqaləni ərsəyə gətirmişəm. Bu qədər. Çox sağ olun Səbinə müəllimə. Bəlkə Səbinə müəllimədən nəsə soruşmaq istəyən var, sual vermək istəyən varsa buyursun. Yoxdur deyəsən. Səbinə müəllimə, sizə uğurlar. Çox sağ olun belə məzmunlu çıxış elədiyinizə görə. Bəli, çox üzr istəyirəm. Gülbəz xanım, ekran paylaşımı eləmirdi. Digər iştirakçılara da mane olursunuz. Çıxış vaxtınızı paylaşarsınız. Sadəcə yoxlamaq istəyirdim, üzr istəyirəm. Mən istəyirdim
Prezentasiyam yoxluyam, ona görə... Siz paylaşım edin de, herkes ekranına gelir o. Qadirova Gülbəniz Allahverdi kızı, kimya üzrə fəlsəfə doktoru, doktorant, Bakı Dövlət Universiteti, Azərbaycan. Canıb bölgəsinin bulaq sularında duzların həll olması və kimyəvi tərkibi mövzusunda çıxış edir. Buyurun Gülbəniz Hanım. Hörmətli konferans iştirakçıları, hamınızı salamlayıram. Mənim bu konferansa təqdim etdiyim məqalə Cənub bölgəsinin mineral sularının kimyəvi tərkibidir. O cümlədən onların duzlarının həll olması ilə adlı məqaləmi konferansa təqdim eləmişəm. Qeyd edim ki, Cənub bölgəsi bir çox təbii sərvətləri ilə yanaşı, mineral bulaqları ilə də zəngindir. Azərbaycanda mindən çox mineral bulaqlar var. Onun bir çoxu, yəni 30%-dən çoxu Cənub bölgəsinə düşür. Cənub bölgəsinin mineral bulaqları istər kimyəvi cəhətdən, istər fiziki cəhətdən digər rayonun, digər bölgələrin mineral bulaqlarından fərqlənir. Hal-hazırda sizə nümayiş etdirəcəyim bulaqların video görüntülərini təqdim eləmək istəyirəm, amma bilmirəm göstərə biləcəyim yoxsa yox. Demək istəyirəm ki, mənim analiz etdiyim Cənub bölgəsinin Masallı və Lerik rayonundan götürdüyüm su nümunələridir və bu su nümunələri kimyəvi cəhətdən analiz olunmuş və kimyəvi tərkibi, minerallığı o cümlədən bir çox onun duzların həll olması aydınlaşdırmışdır. Göstərmək mümkün deyilsə, onda özüm gərək danışam. Amma yaxşı olardı video görüntüləri görərdiniz. Gülbəniz Hanım. Bəli. Mən kömək eləməyə çalışacağam sizə. Bir dəqiqə üzr istəyirəm. İşmət müəllim kömək eləsə yaxşı olar. Hanım, başda bir saniyə. Onda slaydı paylaşmanızı da siz. Aha. Çox üzr istəyirəm, biraz yubandım. Deməli, Cənub bölgəsi sularının əsasən fiziki kimyəvi xassələrinin fərqli xüsusiyyətləri, orada olan elementləri bugün sizə göstərəcəm. Xahiş edirəm, diqqət edin, bu videoda açılmır video. Bu video Cənub bölgəsinin Masallı rayonundan götürülmüş bu bulaqdan su nümunəsini götürmüşəm. Diqqətlə baxsanız, bu Masallı rayonunun Ərkivan kəndindən su mənbəyindən 500 metr qərbdə Biləş çayının sağ sahilində yerləşən Donuzütən bulağıdır. Fikir versəniz, bu bulaq yüksək debitlə, yəni daima təbii sərət olaraq 16 milyon litrə çatmışdır. Bu suyun temperaturu 64 dərəcədir. Yanlarındakı ağ ərfləri görsəz, dərhal kimyasıla bilər ki, bunun minerallıq dərəcəsi çox yüksəkdir. Bu su demək olar ki, Biləş çayının sağ sahilində yerləşir, 330 metr məsafədə. Bunun adı Donuzütən tarixi adı ondan ibarətdir ki, bu əvvəllər bunun 20 vaxtı ilə çıxış olmuş bir mineral bulaqdır, daha doğrusu termal bulaqdır. Bildiyimiz kimi termal bulaqlar temperaturu 34 dərəcədən yuxarı olan bulaqlar hesab olunur. Termal bulaqlar yerin dərin qatlarından, maqma qatından yüksək, indi hələ buna keçməyin, hə, burada bu haqda danışıram. Bu bulağın 20 çıxışı vaxtı ilə olub və indi hal-hazırda bunun 3 çıxışı var. Debeti qeyd elədim kimi bir gündə 1,6 milyon litrə çatır. Temperatur 65, hətta 90 dərəcəyə çata bilər. Bu termal sudan, hörmətli konferans iştirakçıları, hal-hazırda lazımı şəkildə istifadə olunmur, amma çox gözəl bir təbii sərvətdir. Bu suların Donuzütən adının tarixi adını da izah etmək istəyirəm. Əvvəllər çıxışı çox olduğu üçün dağlarda, yaşıl yamazı dağlardan yerin altına çıxdığından burada donuzlar otlayarkən onların yüklərinin yanmasına görə
Onun adı Donuzütən qalmışdır. Bu bulaqların kimyəvi tərkibini növbəti slaytda sizə təqdim edəcəm. Zəhmət olmasa Bülüdül bulağını da nümayiş etdirək. Bundan sonrakını. Səbir əhsatı nə oldu bu? Göstərmələr. Üzr istəyirəm sizdən. İkinci bulağımız Lerik rayonunun Bülüdül bulağıdır. Bülüdül bulağı da ümumiyyətlə Masallı rayonunda deyil, Lerik rayonunda yerləşir. Lerik rayonunun Bülüdül kəndində bu bulaq əvvəllər 1998-ci il zəlzələdən sonra bunun bir çox çıxışları bağlanmış və nəticədə həmin bulaqdan deməli çıxışları bağlandığı üçün çərfəli istifadə olunmamışdır. Bu bulağın termal bulaqdan fərqi olaraq, yəni Bülüdül bulağında temperaturu 18 dərəcədir. Yəni bunun temperaturun az olması onun subtermal su olmasını göstərir. Temperaturu az olan bulaqlar digər bulaqdan təbii ki, və gördüyünüz kimi bu bulaqlar Bülüdül kəndində Lerik rayonuna yardımlı sərhədində yerləşib. Bu bulaqların deməli tərkibində 34 kation aşkar olunub, maksimal, minimal və eyni zamanda 0%-dən aşağı şəkildə göstərilib. İndi bu bulağa baxsanız, bunun da dibeti yüksəkdir. Və bu bulaq, deməli, Bülüdün kəndində yerləşir. Hal-hazırda bundan plastik qablaşdırma ilə müxtəlif ərazilərdə içməli su kimi istifadə olunur. Görürsünüz, yaşıllıqlar içərisindədir. Şəxsən mən özüm bu videoları çəkmişəm, su nümunələrini götürüb, kimyəvi tərkibini araşdırmışam. Bu Bülüdül, baxın, bu Bülüdül bulağıdır. Qədimdən bu yerin altından yüksək təzyiqlə, debetlə bu su çıxır. Və bundan içmək üçün istifadə olunur. Səbəb, çünki bunun pH-nin zəif, deməli, qələvi mühit olması və tərkibində komponentlərin aşkarlayır və bundan içmək üçün daha əlverişlidir. Gördüyünüz kimi durmadan bu su da axır. Bunun da ətrafında, bayaqçında ağ ərplərin, burada da qonur rəngli ərplərin olması onun tərkibindəki komponentlərin, yəni kationlarla olduğunu, yəni sübut edir, rənginə görə də sübut edir. Bu, əyanı olaraq bu video görüntüləri sizə təqdim etdim. Yəni, hal-hazırda mən əslində çox su nümunələrini götürmüşəm. Canlı bölgəsinin demək 50-dən çox mineral bulaqlarını işləyirəm və sizə sadəcə məqalədə 2 dənəsini təqdim elədim. İndi bu üçüncü isə bir şey qeyd edelim ki, bu sular fərqli temperaturda olduğu üçün analizin nəticələri də fərqlidir. Yəni, temperaturu 64 dərəcə olan Donuzütən su bulağının minerallıq dərəcəsi qeyd edelim ki, 1 litrdə 17 qram bölmüş litrə çatır. Eyni zamanda, indi göstərdiyim, götürdüyüm suların pH-nin qiymətləridir. pH-nin qiymətləri Donuzütən bulağında 7,28 pH metr cihazı ilə ölçülüb. Lakin Bülüdül bulağında 8,36-dır. Gördüyünüz kimi, hətta isti sularda pH-ın miqdarı bundan da kiçik, zəif turşu mühit göstərir və qeyd edelim ki, bunlar içmək üçün yararlı deyil. Sadəcə bunlardan vannalar qəbul etməklə, dəri vasitəsilə lazım komponentlərin orqanizmə daxil olmasını, o cümlədən, burada istəmirəm geçsin, bunu, bu kimyəvi tərkibdir. pH-dan sonra gördüyünüz diaqramlarda götürdüyüm su nümunələrindəki kation tərkibi öyrənilmişdir. Qeyd edeyim ki, kation tərkibi emisyon spektrometri analizi vasitəsilə deməli, analizi aparmışam. Eyni zamanda burada 34 kation təyin olunur. 34 kationlardan 23-ü, yəni ağır metallar, radioaktiv metallar bunların 0-dan aşağı faizi analizin nəticəsində aşkarlanmışdır. Ən çox maksimal göstərən kationlar gördüyünüz kimi aşağıda kalsiumdur, natriumdur, kükürdür, yəni dioksid şəklində kükür komponentləri, o cümlədən də maqnezium və strontium ionlarının maksimal miqdarı göstərir. Natrium ionlarının çox olması suda natrium ionlarının miqdarının çox olması ilə əlaqədardır. Hamımız bilirik ki, natriumun
klor şəkilində, həll olmuş şəkildə sularda mövcud olunur. Bundan başqa bu suların anion tərkibi, o cümlədən duz tərkibi də aşkarlanmışdır. Suların duzlarına gəldikdə bilirik ki, suda duzlar müəyyən şəkildə həll olub kation və anion tərkibə malik olur. Deməli, bu sularda kalsium sulfatın suda həll olması müxtəlif duzların iştirakı ilə artır. Müəyyən olunur ki, sularda natri klorun miqdarının çox olması kalsium sulfatın miqdarının artmasına səbəb olur. Lakin bir çox digər səbəblər də ola bilir. Deməli, suyun təsirində mineral suların parçalanması, kimyəvi temperaturların sularda paylanması, onların miqrasiyası, su laylarında difuziya prosesi, həll olmanın məhlulun qatlığının dəyişməsi, onların hərəkətlərində osmos hadisəsi, minerallaşmanın get-getə qatlarda artması, yəni qravitasiya, differensiasiya hadisəsinin baş verməsi, suların bir-birinə qarışması belə faktorlardandır. Yəni, duzlarına gəldikdə bu cümlələri işlədə bilər ki, müəyyən derin maqma qatlarında baş verən dəyişikliklər hesabına mineral bulaqlarda suların dəyişkənliyi, yəni duzlarının bu cür dəyişkənliyi mümkün olur. Qaldı radioaktiv elementlər, yəni ağır metallar. Bilirsiniz ki, mənim əsl işim ağır metal iyonlarının deməli, tutub saxlanılmasıdır. Hal-hazırda götürdüyüm hər iki su nümunəsində ağır metal iyonları 0%-dən maksimal dərəcədə deyil. Demək olar ki, izinə rast gəlinmədi. Bu sevindirici haldır. Təbii ki, əgər hər hansı bulaq suyunda biz ağır metal iyonlarını, yəni bunlara kadmiumdur, çinkdir, eyni zamanda mis, qurğuşun iyonları rast gəlinərsə, bu təhlükə baxımından bu suların adsorpsiyası tədqiqatı ilə məşğulam, yəni ki, onların sulardan kənarlaşdırılması usulundan, daha doğrusu natri bentonitdən istifadə edərək sularda o həmin ağır metal iyonların təmizlənməsinə nail ola bilmişik və ancaq sizə təqdim elədiyim sularda çox təəssüf ki, ağır metal iyonları radioaktiv elementlərin izinə rast gəlinməmişdir və burada uranın maksimal miqdarı, yəni donuzitəndə bir qədər çox oldu, amma bu da onu göstərir ki, isti termal sularda ümumiyyətlə onların miqdarının artması düzgün şəkildədir. Yəni, bu da temperaturla əlaqədərdir. Ümumiyyətlə, uran sularda 1 vurulmuş 10 üstü mənfi 7-dən 8 vurulmuş 10 üstü mənfi qram 7-yə qədər, miligram bölmüş litrə qədər mövcuddur. Bunun sularda olması, dediyim kimi, müəyyən səbəblərdən kompleks şəklində, karbonat kompleks şəklində uranın çökməsi komplekslərdə kompleks şəklində çökməsinə gətirib çıxarır. Ümumiyyətlə, su haqqında çox danışmaq olar. Su bizim suyun tərkibinin öyrənilməsi aktual problemlərdəndir və hal-hazırda bütün canlı bölgəsinin mineral sularının, istər termal sularının kimyəvi tərkibinin öyrənilməsi haqqında analizlərimiz davam etdirirəm. Çox danışmaq istəyirəm, amma diqqətinizə bu qədər çatdırmaq istəyirəm. Diqqətinizə görə sağ olun. Suallarınız varsa, suallarınızı cavablandıra bilərəm. Sualı olan varsa versin. Nəsə öyrənmək istəyən olar, nəsə başa düşülməyən bir yer olar. Yoxdur deyəsən sual. Gülbanız xanım, sizə də minnətdarlığımızı bildiririk. Çox sağ olun, təşəkkür edirik ki, belə gözəl, çox gözəl məzmunlu bir çıxış elədiniz. Çox sağ olun, amma üzrlü sayın texniki cəhətdən biraz yaxşı alınmadı. Qəşəng qaldı, ümumi məlumatlarımız yaxşı oldu su ilə bağlı. Çox sağ olun, çox gözəl. Yəni, indi bu məsələlər geniş aktual məsələlərdir. Doğrudan da su məsələsi dövrümüz aktual məsələsidir. Deməli, növbəti çıxış üçün söz Hüseynova Nurlana Qasım qızı, Hüseynov Əziz Sultanəlioğlu. Buradadır da çıxış eləyirlər. Buradayım, yəni mən təqdim edəcəyəm. Yaxşı, oldu. Deməli, Bakı Mühəndisliyi Universiteti, Azərbaycan Mühəndisliyi Universiteti mövzu. Dekonfigurasiya rekonfigurasiya edilə bilən hesablayıcı strukturların kompilyasiya edilməsi üsullarının araşdırılması mövzusunda məruzə eləyəcəkdir. Buyursun
Nurlana xanım, buyurun. Çox sağ olun, təşəkkür edirəm yaratdığınız imkana görə. Deməli, mən rekonfigurasiya edilən strukturlar haqqında ilkin olaraq, yəni təqdim edilmiş iki məqalənin ümumi məzmunu üzrə mən slaytlar hazırlamışam. Həmən slaytlar üzrə onu izah etmək istəyirəm. Ümumiyyətlə, tədqiqat obyekti nədir? Deməli, müasir ixtisaslaşdırılmış rəqəmsal hesablayıcı idarə edici qurğuların və sistemlərin layihələndirmə prosesində tətbiq edilən çevik dəyişən strukturlar texnologiyasının bəzi məsələlərinin tədqiqinə həsr edilmişdir. Konfransda iki məqalə göndərilmişdir. Bu məqalələrdən biri məhz çevik dəyişən baza strukturlarının arxitektur təhlili olmuşdur. İkincisi isə məhz baza strukturlarına kompilyasiya edilmə vasitələrinin tədqiqidir. Deməli, mahiyyəti nədən ibarətdir? Çevik dəyişən strukturlar nə deməkdir? Bugünkü gündə mürəkkəb, intellektual, rəqəmsal qurğuların və sistemlərin layihələndirmə prosesində geniş tətbiq edilir. Və mahiyyəti ondan ibarətdir ki, layihələndiriləcək qurğunun iş alqoritmi çevik dəyişdirilə bilən elə baza hesablama arxitekturlarında əks etdirilir ki, qurğu tətbiq sahəsinin dəyişən tələblərinə uyğun olaraq layihələndirilərə və sonrakı adaptasiya prosesində strukturu modifikasiya edilə bilər. Burada söhbət software proqramlaşdırmasından yox, hardware proqramlaşdırması, yəni aparat təminatının çevik dəyişməsindən gedir. Bu isə o deməkdir ki, həmin strukturun daxilindəki icra edici, yəni müəyyən funksiyaları yerinə yetirən icra edici elementlərin funksionallığı, iş alqoritmi dəyişdirilə bilər və onlar arasındakı qarşılıqlı əlaqələr tətbiq sahəsinin tələblərinə uyğun olaraq dəyişdirilə bilər. Bu texnologiyanın əsas perspektivi ondan ibarətdir ki, deməli, biz ümumi bir çevik dəyişən baza hesablama strukturu təməlində müxtəlif tətbiq sahələrindən olan rəqəmsal qurğuları və sistemləri layihələndirə bilərik. Yəni, bir dənə çipin daxilində bu strukturları yaratmaq mümkündür. Əlbəttə ki, virtual olaraq bunun üçün xüsusi proqram təminatı var. Kompüterdə layihələndirmə üsulundan istifadə etməklə. Və bunun ikinci, bugünkü gün üçün ümumiyyətlə rəqəmsal qurğuların layihələndirilməsində çevik dəyişən texnologiyaların, yəni rekonfigurasiya edilən texnologiyaların tətbiqi kompüter mühəndisliyində artıq 10 ildən artıqdır ki, mövcuddur. Və bugünkü gündə əsas aktuallığı nədən ibarətdir? Bugünkü gündə hər yerdə dünya üzrə geniş tətbiq edilən IoT, yəni əşyalar interneti şəbəkəsində qoşulan qurğular yüksək intellektuallığa malikdir. Onların deməli kommunikasiya, müxtəlif kommunikasiya standartlarından istifadə edirlər. Yəni naqilsiz, naqilli. Eləcə də təhlükəsizlik alqoritmi bugünkü gündə şəbəkəyə, yəni bu ixtisaslaşdırılmış şəbəkədir. Ora qoşulan qurğuların topladığı məlumatlar, bu məlumatların ötürülməsi prosesində təhlükəsizliyin təmin edilməsi, yəni xüsusi təhlükəsizlik alqoritmlərinə əsaslanır. Və həmən qurğuların tətbiq sahəsindən asılı olaraq, bax bu tələblər dəyişə bilər. Yəni funksionallıq mütləq olaraq dəyişir. Bu qurğunun yerinə yetirə biləcəyi müxtəlif funksiyalardır, emal alqoritmlərdir. Təhlükəsizlik alqoritmi. Bilirik ki, təhlükəsizlik alqoritmi böyük şəbəkələr üçün, yəni adi kompüter şəbəkələri üçün, cloud sistemi üçün mövcuddur. Amma söhbət burada embedded, yəni ixtisaslaşdırılmış rəqəmsal qurğulardır. Gedir ki, onun resursları daxili hesablayıcı, idarə edici resursları məhduddur və istifadə edilən təhlükəsizlik alqoritmləri də ixtisaslaşdırılmalıdır və müxtəlif tətbiq sahəsindən asılı olaraq seçim edilməlidir. Məhz eləcə də kommunikasiya standartları, yəni qurğular şəbəkəyə müxtəlif kommunikasiya vasitələri ilə qoşula bilər, naqilli, naqilsiz. Yəni bu sahənin bugünkü gündə
aktuallığı onunla izah edilir ki, IoT şəbəkəsinə, yəni əşyalar interneti şəbəkəsinə qoşulan, ixtisaslaşdırılmış bunlara embedded deyilir, embedded qurğuların layihələndirilməsində çevik dəyişən strukturlar geniş tətbiq edilir. Yəni, rekonfigurasiya edilən strukturlar texnologiyası. İndi problem nədən ibarətdir? Məqalədə iki problemə toxunulub, daha doğrusu iki məqalədə. Biri, baza hesablayıcı arxitekturunun seçiminin araşdırılması. Burada xırda dənəvərli və iri dənəvərli strukturlar araşdırılaraq, iri dənəvərli strukturlara üstünlük verilməsi məqalədə əsaslandırılıb. Daha çox FPGA, yəni tətbiq sahəsi ilə proqramlaşdırılan strukturların istifadə edilməsi, iri dənəvərləri IP modulları əsasında IP intellectual property, yəni intellectual mülkiyyətdir. Bu həm aparat təminatıdır, həm də proqram təminatıdır. Açıq mənbəli resurs kimi istifadə edilir. Müasir kompüter texnikasında müasir proqramlaşdırmada və layihələndirmədə geniş istifadə edilən texnologiyadır. İkinci məsələ isə həmən baza strukturlarına, yəni çevik dəyişən baza strukturlarına istənilən verilmiş alqoritmin gerçəkləşdirilməsinin əks etdirilməsi, yəni kompilyasiya edilməsi prosesidir. Və məqalədə hər iki mövzu, hər iki sahə üzrə araşdırma aparılıb, nəticələr göstərilir. Mən sadəcə slaytda sizə göstərmək istəyirəm çevik dəyişən struktur ne demektir? Çevik değişen strukturda, bakın bura gelir funksional icra edici elementler, yani icra elementleridir. Onlar funksiyaları, müəyyən funksiyaları, algoritmleri yerine getirirler. Onları sazlamaq mümkündür. Yani funksional olarak sazlanılması mümkündür. Eləcə də bunlar arasındaki əlaqələrin değiştirilmesi ve dinamik sazlanması mümkündür. Bu iki imkan hazırda müasir rəqəmsal qurğuların layihələndirilməsi üçün çox vacib xüsusiyyətdən ibarətdir. İkinci üstün cəhəti, yəni perspektivi ondan ibarətdir ki, qurğu vahid baza strukturunda yaradılır. Həmən baza strukturunda müəyyən tətbiq sahəsində istifadə edildikdən sonra əgər tələblər dəyişdirilərsə, həmən strukturu müəyyən dərəcədə modifikasiya etmək mümkündür. Yəni onları, yenisi elementləri başqa cür sazlamaq, eləcə də qarşılıqlı əlaqələri başqa cür sazlamaq mümkündür. Məhz bu məsələlərə həsr edilib və məqalənin araşdırılma nəticəsi onu göstərir ki, deməli, bugünkü gün üçün əlbəttə rekonfigurasiya edilən strukturlar nəzəriyyəsi 10 ildən daha çoxdur artıq rəqəmsal qurğuların, sistemlərin layihələndirilməsində istifadə edilir. Amma bugünkü gündə isə daha çox iri dənəvərli, deməli, rekonfigurasiya edilən baza strukturlarından istifadəsi məqalədə əsaslandırılır. Daha çox FPGA strukturlarıdır, bunlar IP modulları üzərində. Əlbəttə, danışılanlar sırf, deyək ki, kompüter mühəndisliyinin xüsusi ixtisaslaşmış qurğularının layihələndirməsinə aiddir və burada həm də müəyyən dərəcədə elektron texnikaya, integral sxemlər texnikasına aiddir və ilkin rekonfigurasiya edilən strukturlar istifadə edilərkən əsasən onların proqramlaşdırılması üçün VHDL və Verilog kimi proqramlaşdırıcı dillər istifadə edilib. Amma bugünkü gündə bayaq adını çəkdiyimiz internet şəbəkəsinə, daha doğrusu əşyalar interneti şəbəkəsinə qoşulan belə mürəkkəb bir qurğunun aşağı səviyyədə layihələndirməsinə ehtiyac yoxdur. Onlar xüsusi modullar üzərində. Odur ki, təsviri də bir qədər yüksək olmalıdır. Yəni, bu dillərdən bir qədər yüksək olmalıdır. İkincisi isə
Kompilasiya prosesində istifadə edilən əsas məsələ burada ikinci sintez alqoritmləridir. Yəni bundan əvvəlki məntiqi sintez alqoritmləri mövcuddur və bu məntiqi sintez alqoritmlərini birbaşa rekonfigurasiya edilən bugünkü mürəkkəb strukturlar üçün istifadəsi əlverişli deyildir. Çünki burada əsasən ASIC, yəni sərt strukturlu qurğuların layihələndirməsinə yönəldilmişdir. Bizdə isə əsasən dinamik çeviklik əsasən nəzərə alınmalıdır. Bir sözlə, məqalənin araşdırılmasının nəticəsi olaraq belə tələb qoyulur ki, proqramlaşdırma dili VHD yəni aparat təminatına yönəldilməlidir, amma mövcud olan VHD səviyyəsindən yüksək olmalıdır. Məsəl üçün, bunun C-nin müəyyən modifikasiyaları Java obyekt yönümlü dillər ola bilər, amma kompilyasiya üzərinə böyük deməli, mürəkkəbliyi biraz da artır. Və ikinci, kompilyasiya prosesində hesablama alqoritmlərinin paralelləşdirilməsi başqa bir mühüm xüsusiyyəti alqoritmin paralelləşdirilməsinə imkan verməkdir. Yəni, böyük imkan verir. Struktur imkanı var. Həmən struktur imkan MIMD, yəni MIMD yaxud da ki CIMD konveyerləşdirmə rejimlərində həyata keçirilə bilər. Elementlər isə icra edici elementlər isə aritmetik hesablama qurğuları, rekonfigurasiya edilən funksional qurğular və s. oluna bilər. Beləliklə, burada kompilyasiya prosesinin ümumi strukturu rekonfigurasiya edilən proseslər üçün göstərilir. İlkin bu göy rəngdə olanlar bu adicə elə əvvəlki məntiqi qurğular üçün, eləcə də məntiqi səviyyədə layihə ləndirmək üçün həm də ki software-ın proqramlaşdırılması zamanı kompilyasiya prosesi üçün miras qalmış bloklardır. Bunlar tətbiq sahəsinin, əlbəttə tətbiq sahəsinin alqoritmi yüksək səviyyədə, yüksək dil, səviyyəli dildə təsir edilir. Sonra ilkin kompilyasiyanın ilkin mərhələsində sintaksis semantik analizin nəticəsi olaraq proqram axınlarının diaqramı yaranır. Bundan sonra isə məsələ konfiqurasiya edilən strukturların kompilyasiyası üçün xüsusi paralelləşdirmə, proqram verilənlərinin çevrilməsi, burada da yenə paralellik strukturu MIMD, CIMD konveyer rejimləri nəzərə almaqla yerinə yetirilə bilər. Və bir daha özəlliyi ondan ibarətdir ki, bu kompilyasiya prosesində mütləq rekonfigurasiya edilən iri dənəvərli baza struktur modeli. Əvvəlki xırda dənəvərlidən istifadə edilərkən məntiqi elementlər səviyyəsində layihələndirmə aparılırdı. Və burada deməli ümumiyyətlə kompilyasiya prosesinin əsas strukturu göstərilib. Və bundan sonra isə paralelləşdirmə, proqram dillərinə çevrilmə və s. Alınandan sonra nəticə etibarilə biz konfigurasiya edici kod alırıq. Həmən konfigurasiya edici kod bu modeldə, yəni rekonfigurasiya edilən iri dənəvərli baza arxitekturunda simulyasiya edilir və nəticə qiymətləndirilir. Yəni, verilmiş tətbiq sahəsinin tələblərini ödəyir, yoxsa yox. Əgər ödəmirsə, bunlar yenidən dəyişdirilir və yenidən rekonfigurasiya prosesi təkrar edilə bilər. Onu qeyd etmək lazımdır ki, hətta qurğu, daha doğrusu çipdən söhbət gedir. Bu hazır olduqdan sonra onun daxili strukturunu digər tətbiq sahəsinin tələblərinə uyğun olaraq biz dəyişdirə bilərik. Bu strukturda isə konkret olaraq baxılan bayaqki deməli mərhələlərinin içərisində göstərilən əməliyyatlar yerinə yetirilir. Həmin əməliyyatların əsas mərhələlərindən biri də verilmiş alqoritmin, hesablama idarə edici alqoritmin aparat yaxud da ki software, yəni hardware yaxud software ilə gerçəkləşdirilməsi məsələsi həll edilir.
edilir. Bu da ona yönelilir ki bugünkü gündə deməli baza strukturu, elə baza strukturu seçilir ki, onlar çip daxilində sistemlərdir, yəni soklardır. Bu o deməkdir ki, onların içərisində həm adi mikroprosesor, mikrokontroller var, yəni onun yaddaşı software ilə proqramlaşdırmaq mümkündür. Çünki bilirik ki, mövcud mikroprosesorların, mikrokontrollerlerin strukturunu dəyişmək mümkündür, deyil. Amma ikinci hissə isə rekonfigurasiya edilən hissədir. Məhz baxın, bu konfigurasiya edici kodun hesabına biz rekonfigurasiya edici hissəni ala bilərik. Və buradan nəticə ümumiyyətlə bu sahə üzrə araşdırma, daha doğrusu həm baza arxitekturunun təhlili, yəni elə baza strukturunu seçmək lazımdır ki, o bugünkü embedded qurğuların, yəni mürəkkəb, intellektual qurğuların və əşyalar internetinə qoşula bilən qurğuların deməli layihələndirməsinə imkan versin və layihəçi üçün də giriş alqoritminin təsviri asan olmalıdır. Ona görə də daha yüksək səviyyədə aparılmalıdır təsvir alqoritmi. Bazı arxitekturu iri dənəvərli arxitektura yönəldilməlidir. Və ikinci, ümumiyyətlə rekonfigurasiya edilən strukturların bazasında paralellik əvvəldən var. Amma paralelliyin digər variantları, yəni nisbi paralellik, konveyerlərdə, CIMD isə, bu isə verilənlər strukturunun daha mürəkkəb olduğu halda eyni bir əməliyyatın müxtəlif verilənlər üzərində icrasını təmin etməkdir. Bu kompilyasiya vasitəsi ilə təmin edilməlidir. Və ikinci, kompilyasiya prosesində nəzərə alınmalıdır. Baza, biz bayaq gördük ki, bu baza strukturunun modeli mütləq olaraq olmalıdır. Həmən baza strukturunun icra edici elementləri. Bunlar arifmetik, yəni hesab məntiqi qurğular. Artıq elementlər deyil, qurğulardır. Rekonfigurasiya edilən emal qurğularıdır və funksional qurğular ola bilər. Daha müasir qurğular üçün isə SOC tipli arxitekturlar tətbiq edilməsi məqsədə uyğundur. Çünki burada artıq daha mürəkkəb modullar istifadə edilir, rekonfigurasiya edilən modullar və bunların tərkibində də bir hissə, deməli, adi mikroprosesor və mikrokontroller iştirak edə bilər ki, o tətbiq sahəsinin alqoritmini proqram vasitəsilə yerinə yetirə bilir. Odur ki, məqalənin əsas məzmunu bugünkü gün üçün çox aktual olan, müxtəlif intellektual imkanları təmin edən aparat strukturlarının layihələndirilməsinə aiddir və sözsüz ki, layihələndirmə avtomatlaşdırmış kompüterli sistemdə aparılır, onun üçün xüsusi proqram təminatları nəzərdə tutulur. Əsas məsələ baza arxitekturlarının seçimi və kompilyasiya prosesinin yerinə yetirilməsidir. Bununla mən bu haqda məlumatı bitirirəm. Diqqətinizə görə təşəkkür edirəm. Buyurun. Abdullah müəllim, mən bitirdim çıxışı rekonfigurasiya edilən strukturlar haqqında təşkil etdiyim slaytlar üzərində. Diqqətinizə görə təşəkkür edirəm. Amma sizin səsiniz eşidilmir, Abdullah müəllim. Açdım. Deməli, sizə çox minnətdarım, çox gözəl çıxış elədiniz mövzu üçün. Nurlana xanım, sizə uğurlar, çox gözəl çıxışdı, arzulayırıq. Sual olanda yəqin ki, buyursunlar. Kimlə nəsə soruşmaq istəyirsə, buyursun. Buyurun. Yoxdur sual, çox sağ olun, minnətdarım. Deməli, sizə təşəkkür eləyirik. Təşəkkür eləyirik. Növbəti çıxışmaq. Çox sağ olun. Növbəti çıxış üçün verilir Davudov Binyamaddin Bayağoğlu, sonra Fizika Riyaziyyat Elmləri namizədi, bir də Ramazanova Xanbükə Qalib qız. Deyəsən, Xanbükə buradadır, görürəm, magistrantdır.
mövzusu implus plazma buharlandırma üsulu ile mürekkep birleşmelerin nazik tabakalarının alınması ve tatbiki. Buyurun Hanbike Hanım. Ben de görsənim mi? Görsənmir burada iş ne bilmiyorum. Orada necə idare edilir bilmiyorum. Bu ne tar olur. Ben özüm de sonra girə bilmiyorum. Ben alakam yoktu idare etmeyle. Görsənir mi slayt? Görsənmir ağdı. Hikmət müəllimə göndermiştim slaydı. Burada da sizə zəhmət olmasa kömək eləyə bilər. Mənim o imkanım yoxdur kömək. Çünki o alətlər mən idarə eləyə bilmirəm o alətləri. İndi hikmət müəllim kömək eləyə bilərsiniz. Çünki biz elə, biz sadəcə söz veririk. Ayrı bir iş görə bilmənik burada. Ben buradayım. Ne kömək lazımsa eləyəm. Hanbike Hanım'ın slaytları var, onu isteyir. Yaxşı, geldi la bu slaytlar, teşekkürler. Geldi, görsənir indi. Görsənir mi slayt? Görsənir, sadece birinci sayfaya koyun siz, birinci sayfadan. Birinci sayfadadır. F5 düğmesini basın, kompüterde koşulursa F5 düğmesini. Ben telefonla koşuldum. Hanım aşağı bakın aşağı size. Aşağı size de... Yok bu yok. Bunu salın aşağı. Yok düzenemiz. Görsənir slayt. Xeyr, hər iki görünmür. Siz səhifələri çevirin. Çevirirəm. İkinci, üçüncü səhifə. Görünmür xanım. Siz ekrana gətirə bilərsiniz mi? Mən sizə baxsam. Bir saniyə, siz bir dəqiqə gözləyin, mən sizə ekranı verirəm slayt. Hanım siz paylaşımı saxlayın, zəhmət olmasa. Aha, saxladım. Bir dəqiqə. Ne oldu? Alınmadı sizde. Aha, bəli, görsən. Bəli. O, siz idare edə bilərsiniz mi dəyişməyi? Bəli. Aha. Ramazan Vaxanbikə, Bakı Dövlət Universiteti, magistrant, elmi rəhbərim Beniyəməddin Davudov. İşim impuls plazma buxarlandırma üsulu ilə mürəkkəb birləşmələrin nazik təbəqələrinin alınmasıdır. Əvvəlcə xülasə hissəsi haqqında məlumat verim. Bu işdə impuls buxarlandırma üsulu ilə hazırlanan bismut silikat nazik təbəqələri araşdırılmışdır. Təbəqələr polikristal quruluşa, optik aktivliyə və böyük sət müqavimətinə malikdir. Təbəqələrin maksimal fotohəssaslığı 0.9-1 mm spektr intervalını əhatə edir. Həmçinin işdə yüksək sürətli plazma axınının kondensasiya mexanizmi də nəzərdən keçirilmişdir. Təbəqələrin qalınlığı boşalmaların gücündən asılı olub 0.2-0.2 mikrometr diapazonunda dəyişir.
Təbəqələr homogen quruluşa malikdir və 60-70% 60-100 nanometr ölçülü nano hissəciklərdən ibarətdir. Deməli, müasir nazik təbəqələr fizikasının qarşısında duran aktual məsələlərdən biri, zəhmət olmasa da işin bir sıra əhəmiyyətli xassələrə, yəni geniş diapazonda şəffaflığa, yüksək elektrooptik, fotokeçiricilik, yaddaş xassələrinə, eyni zamanda böyük xüsusi müqavimətə malik silin strukturlu birləşmələrin nazik təbəqələrinin alınmasıdır. Bir çox müasir mikroelektron cihazlarının əsasında silinin strukturlu birləşmələrin nazik təbəqə halında olan aktiv elementləri durur. Keyfiyyətli, etibarlı və böyük istismar müddətinə malik nazik təbəqələrin alınması müəyyən çətinliklərlə üzləşir. Bunlardan ən öndəsi məlum stasionar üsullarla birləşmələrin asan və çətin buxarlanan komponentlərə parçalanmasıdır. Aydındır ki, komponentlərin buxarlanma təzyiqləri müxtəlif olduqda birləşmənin təbəqəsi öz əvvəlki tərkibini saxlamaz, yəni başqa sözlə desək, təbəqə stöyxometrik olmaz. Çox komponentli mürəkkəb materialların stöyxometrik nazik təbəqələrini formalaşdırmaq üçün konqruentlik şərtini ödəmək lazımdır. Zəhmət olmasa dəyişin. Deməli, bu işdə bismut silikatın nazik təbəqəsini formalaşdırmaq üçün Benyamettin Davudovun işlərində ətraflı şərh olunmuş impuls buxarlama metodundan istifadə olunmuşdur. Metodun mahiyyəti belədir. İmpuls plazma buxarlandırıcısı bir-birindən elektrodlarla ayrılmış koaksial elektrodlar sistemindən ibarətdir. Elektrodlar təmiz bismutdan hazırlanır. Boşalma alışdırıcı elektroda yüksək gərginlik impulsu verməklə həyata keçirilir. Növbəti slayt, qida mənbəyi olaraq 200 mikrofaradlı kondensator bateriyası götürülmüşdür. Boşalma cərəyanı 4,5 kiloamper, gərginlik isə 1000 volt olmuşdur və onun davam etmə müddəti 200 mikrosaniyədir. Metal yarım keçici və dielektrik materiallarının atom və molekullardan təşkil olunmuş son komponentli plazma seli, onun hərəkət istiqamətinə perpendikulyar qoyulmuş, zəhmət olmasa slaydə dəyişək, hərəkət istiqamətinə perpendikulyar qoyulmuş sal atlıq üzərinə çökdürülmüşdür. Plazmanın atlıqla qarşılıqlı təsirini əks etdirən fotoşəkillər göstərir ki, atlıqdan 1-1,5 mm məsafədə qalınlığı 2-3 mm olan parlaq ışıldayan plazma təbəqəsi əmələ gəlir. Slaydı dəyişmək olur mu? Aha, növbəti slaydı. Plazma təbəqəsi əmələ gəlir. Bu təbəqələr parlaqlığı, başqa sözlə desək, işıqlanma intensivliyi təxminən buxarlandırıcının çıxışında alınan şüalanma intensivliyi tərtibindədir. Atlığın önündə işıldayan plazma təbəqəsinin yaranmasına səbəb atlıq səthini bombardman edən atomların bir hissəsinin elastiki olaraq atlığın səthindən əks olunması, atlığın materialından qazların desorpsiyası, atlıq səthinin tozlanması və s. nəticəsində atlığın səthinə düşən əsas selin qarşıdan gələn sellə, yəni əksinə yönəlmiş sellə toqquşmasıdır. Növbəti slayt. Əgər zərrəciklərin temperaturunu 1-2 elektron volt, konsentrasiyasını 14 santimetr üstü mənfi 3 olduğunu fərz etsək, onda lambda bərabərdir 1/10^12 T kvadrat ifadəsində zərrəciklərin sərbəst yolunun uzunluğu üçün tapılan qiymət təxminən 1,5 mm olur. Bu da təcrübədə fotoqrafik üsullarla təyin olunan qiymətlə üst-üstə düşür. İşıldayan təbəqə ilə atlıq arasında qaranlıq zonanın olması onu göstərir ki, yaranan plazma təbəqəsindən elektronlar və ionlar atlığın səthinə toqquşmasız, yəni tam sərbəst şəkildə kondensasiya olunur. Nazik təbəqələrin klassik nəzəriyyəsinə görə atlıqla istilik tarazlığında olan səthdə adsorpsiya olunmuş atomlar bu və ya digər potensial çuxura düşərək istilik rəqsi hərəkətinə başlayırlar. Növbəti slaydı göstərək, 8-ci slayd. Səth boyunca miqrasiya edən atomlar bir-biri ilə rastlaşaraq
atlıqla daha uzun müddətdə əlaqədə olan toplular, başqa sözlə desək, klasterlər əmələ gətirirlər. Sonra isə zərrəciklərin kondensasiya prosesində bu toplular birləşərək nazik təbəqələri formalaşdırır. İmpuls plazma buxarlandırıcılarında plazma əmələ gətirən işçi maddə kimi həm metal elektrodlardan, həm də dielektriklərdən istifadə oluna bilər. Spektroskopik tədqiqatların göstərdiyinə görə plazma əsasən elektrodlarla kontaktda olan dielektrik və ya yarım keçici nümunələri təşkil edən elementlərin həcanlaşmış və ionlaşmış atomlarından ibarət olur. Təklif olunan impuls plazma sürətləndiricilərində növbəti slayt plazma şüa seli 5,5 wattlı santimetr kvadratdan çox olur. Formalaşan bismut silikatın nazik təbəqələri yüksək onlu təbəqələrdir. Növbəti slaydı göstərək. Bunların sərt müqaviməti 10^9 ohma çatır. Bismut silikatın nazik təbəqələrinin elektronografik tədqiqatı göstərir ki, bunlar kubik polikristal quruluşa malikdir. 150-200 dərəcəyə qədər qızdırıldıqda isə elektronogramlar üzərində nöqtələr əmələ gəlir. Yəni, başqa sözlə desək, artıq monokristal quruluşa keçir. Qeyd etmək lazımdır ki, impuls plazma texnologiyası ilə bu cür mürəkkəb komponentli materialların növbəti slayt, 10-cu slayt bu cür mürəkkəb komponentli materialların nazik təbəqələri məlum üsullara nəzərən daha böyük sürətlə, daha dəqiq desək 10-100 mikrometr böl saniyə sürəti ilə almaq mümkündür ki, bu da mikroelektron proseslərinin məhsuldarlığının artması deməkdir. 10-cu slaydı göstərək, plazma selinin böyük temperatura və sürətə malik olması isə daha keyfiyyətli təbəqələrin alınmasına və onların atlıqlar üzərinə daha da möhkəm yapışmasına, başqa sözlə desək, adgeziyasına imkan yaradır. Bitirdiniz, Xamşə xanım. Bəli, bu qədər. Yaxşı, sual olan yoxdur. İştirakçılardan sual verən varsa buyursun. Yaxşı. Deyəsən, sual yoxdur. Çox sağ olun, Xamşə xanım. Gənc tədqiqatçıdır, uğurlar arzuluyuruq. Çox gözəl çıxırdınız, məzmunlu çıxırdınız. Sizə minnətdarlığımızı bildiririk. Çox sağ olun. Növbəti çıxış üçün söz Babayeva Xaçay Cuma qızı. Magistridir, Azərbaycan Texnik Universitetidir, artilleriya və tank silahları. Konfes iştirakçılarını salamlar və hər kəsə uğurlar arz edirəm. Mənim elmi tədqiqat nəticəsində əldə etdiyim məlumatlar əsasən artilleriya silahları və tank silahları haqqında bir məruzə ilə çıxış etmək istəyirəm. İlk öncə mən sizlə hazırladığım slaydı paylaşmaq istəyirəm. Bəşər tarixi boyunca Azərbaycan Respublikası ümumiyyətlə Ermənistan işğalına məruz qalmışdır. Bu səbəbdən də ki, əvvəlcə bizim tank silahlarımız və artilleriya silahlarının məhdud səviyyədə olmadığı üçün torpaqların işğala məruz qalmışdır. Və bu məqsədlə artilleriya silahlarına böyük tələbin olması vacib idi. Lakin Azərbaycan Respublikasında belə bir ixtisas hərəkə yaradılmamışdır. Ta ki 2012-ci Prezident Cənab İlham Əliyevin təşəbbüsü ilə 17-ci fərmanda qeyd etdiyi kimi xüsusi texnika və texnologiya fakültəsi yaradıldı. Hansı ki bu fakültə artıq bir neçə ildir ki, davam edir və onun bir ixtisasından bir də proteinki vasitənin texnologiyasıdır və həmin ixtisas üzrə bakalavr və magistr təhsilimi davam etdirirəm. Belə bir mövzu çıxış etmək istəyərdim ki, artilleriya toplarında, mərmilərdə və minatanlardan maşınların müxtəlif hədəflər atış üçün istifadə olunur və bu artilleriya sistemləri də əslində 3 quruqdan ibarətdir. Top, yəni minatan və yaxud buraxılma quruğusu, mərmi hansı ki, hədəfi məhv etmək üçün
istifadə olunan qurğudur. İkinci, üçüncü isə döyüş atımı. Döyüş atımı əsasən barıt atımından istifadə olunur. Barıt atımı da ki, mərminin atılması üçün ona ilkin impulsu, yəni ki, ilkin təz nəticəsində atılmasına imkan yaradır. Daha sonra artilleri susatı əsasən mərmi, patlayıcı və yaxud trubka, döyüş barıt atımı, giriz və yaxud kaktus hansı ki döyüş atımının kompleks şəkildə yerləşdirilməsi üçün imkan yaradır. Döyüş atımının alışdırma vasitəsi hansı ki bu kiçik çaplı silahlarda, məsəl üçün patronlarda güllənin atılması üçün ona ilkin impulsu verməsi üçün alışdırıcı kapsullardan, böyük artilleri silahlarında isə kartuzdan istifadə olunur. Daha sonra döyüş atımının kökçü məsələləri alışdırıcıdır, alov söndürəndir, mis ötürəndir, flagmanizator və yaxud kipləşdirici qurumlardır. Beşinci, bütün bu elementlər sursatlarda istifadə olunur və patlayıcı atımsız zirehd edilən mərmili sursatın kompleks trubka və patlayıcına daxil edilir. Əsasən bir ikinci növ artilleri sursatları da vardır ki, bunlar əsasən inət sursatlar aid olunur, hansı ki hərbidə istifadə olunur və əsasən təqliq atışlar üçün istifadə olunur. Bunlarda isə giriş hissəsində barıt atımı olmur, çünki əsasən inət vasitə kimi istifadə olunur. Döyüş atımlarda isə mərmin çapına, təyinatına, sursatın növünə və yaxud atışın şərtinə görə təyin olunur. Əsasən 3 yerə bölünür: təyinatına görə, doldurma üsuluna görə və hazırlıq dərəcəsinə görə. Təyinatına görə əsasən döyüş sursatlarıdır, hansı ki hərbidə döyüşdə istifadə olunan sursatlar bölümünə aid olunur. Praktiki sursatlar hansı ki təlim sursatlarına, boş atılmış sursatlara, xüsusi təyinatlı sursatlara aid edilə bilir. Bununla birgə sursatların doldurma üsulları vardır ki, hansı ki birlikdə doldurma üsulları vardır ki, bunlar gilizlə birlikdə mərminin patron hissəsinə doldurulur. Ayrıca gilizlə dolduran sursatlar vardır ki və yaxud ayrıca kartuzla dolduran sursatlar vardır ki, burada kartuz kimi gövdəsi misdən və yaxud poladdan hazırlanmış gilidlərdən istifadə olunur. Deməli, artilleri sistemlərində atış açmaq üçün döyüş sursatının komplektinə və yaxud onun elementlərinin artilleri gülləsi deyilir və yaxud ona mərmi və yaxud mila patlayıcısı, barıt atımı, gilizin barıt hissəsi, kisəsi də ki adlar da verilir. Qəlpəlindən mərmilər vardır, füqas mərmilər və yaxud qəlpəli füqas mərmilər vardır ki, düşmənin açıq və zəif dalğalanacaqlı onda yerləşmiş canlı qüvvəsini, sonra atış vasitələrini, artilleriya batareyalarını məhv etmək üçün, susturmaq və yaxud yüngül çöl dalğalanacaqdan dağıtmaq üçündür. Zirehdənən mərmilər olmadığı hallarda tanklarda atış üçün qəlpələrlə tələf etmək üçün qəlpələnən mərmilərdən istifadə olunur. Hansı ki onlarda əsasən brizant patlayıcı maddələrdən istifadə olunur. Bunlara misal olaraq sizin trotildir, nitroqlisinindir. Daha sonra benzolun nitrat efirləridir ki, bunlardan istifadə olunur. Buna görə də onlara qoyulan tələblər müəyyən radiusa görə, bu radiusun əsasən böyüklüyü də içərisində yerləşdirilən patlayıcı maddənin miqdarından və yaxud brizant patlayıcı maddənin detonasiya sürətindən asılı olur. Bunlar əsasən kiçik çaplı 100-200 metrə qədər, orta çaplı 200-300 metrə qədər, iri çaplılar əsasən 300 metrdən 1 kilometr məsafəyə qədər olan atışlar açmaq üçün istifadə olunur. Orta çaplı qəlpəli mərmilərin gövdəsinin qalınlığı əsasən 5-də 1 yadakı 7-də 1 çapdadır. Gövdə poladdan və yaxud poladlı çuğundan hazırlanır. Bu da ondan ibarətdir ki, gövdənin möhkəm olması, onun konstruksiyasının daha möhkəm olması, barıtın və yaxud da ki, içərisində olan brizant patlayıcı maddənin dağılmaması, onun möhkəm atış üçün, əsasən atış üçün bizə lazım olan ilkin impulsu verən kapsul detonatorların birləşdirilməsi üçün imkan yaradır. Və bu mərmilər ani təsirli baş patlayıcılardan, yəni ani təsirli deyil ki, burada əsasən hədəfə dəyən zaman partlama effekti verən və həmçinin distasiya patlayıcı və kontaksı patlayıcılarla kompleksləşdirilir. Polad gövvəli qəlpəlindən mərmilərin kamerasını trotil şaşqaları ilə doldurulmuş patlayıcı maddələr doldurulur. Burada əsasən trotilin ammantol qarışıq olan patlayıcı maddə ilə doldurulur. Qəlpəli mərmilərin patlayıcılması üçün qoyulmuş sıfır. Burada zavod qoyulmuşdur ki, qəlpəli təsir alınması üçün mərminin atış üçün doldurulmazdan əvvəl patlayıcının qoruyucu qapaqçığı çıxardılır. Bu qapaqçığın çıxardılma məqsədi ondan ibarətdir ki, kapsul detonator patlayış zamanı ilkin ötürücü olaraq trotil şaşqasını patlasın və bu patlama zamanı əmələ gələn yüksək təzyiq mərminin
mərminin patrondan ayrılmasına imkan yaratsın. Burada əsasən mərminin partlayış vaxtı vardır ki, o da mənfi 10 üstü mənfi 4 və yaxud 10 üstü mənfi 5 saniyə müddətində partlayış baş verir. Partlayıcı maddənin partlayış zamanı yaranan detonasiya vaxtı kamerada əmələ gələn atmosfer təzyiqi vardır ki, bu da 1000-3000 atmosfer təzyiqi əmələ gəlir. Patlayış əsasən rikoşet patlayışında adlandırılır və bu qəlpələrin səpələnməsi zərbə təsirindəki kimidir. Ancaq yan tərəflərdə səpələnən qəlpələrin istiqaməti mərminin uçuş istiqamətinə yönəlmiş olur. Burada dediyim kimi 800 və yaxud 1 kilometr məsafəyə qədər 800 və 900 metr böl saniyə sürətlə malik olur və bununla da həmin zonada yerləşmiş canlı qüvvənin artilla qüvvələrini məhv etməyə imkan verir. Qəlpələrin yayılma sahəsi qəlpəli təsir zonası adlandırılır. Həmin zonaya daxil olan daxil olunması, onun radiusunun ölçülməsi ilə qeydə alınır. Daha sonra patlayış nöqtəsində qəlpələrin məhvetmə təsiri enerjisini saxladığı ən uzaq məsafənin məhvetmə intervalı deyilir ki, burada əsasən canlı qüvvənin məhv olma radiusu da adlanır və o əsasən ballistik formasına və hədəfdən asılıdır. Canlı qüvvənin məhv edilməsi üçün qəlpələrin çəkisi 4-5 qramdan zərbə anında kinetik enerjisi 10 kilogram bir metrə qədər götürülür. Qəlpəli mərmilər üçün əlavə əlverişli partlama variantı onların səddə dəyən kimi ani partlamasıdır. Misal üçün qəlpəli mərmilərin ən əlverişli partlama variantları anda çuxurun dərinliyi 25 sm qədər olur. Əgər çox 45 sm qədər və ondan daha da dərin olarsa, mərminin qəlpəli təsiri 2 dəfə azalır. Yəni öldürmə effekti daha, məhv etmə təsiri daha az olur. Bundan başqa, artilleriya sistemlərində və yaxud tank silahlarında istifadə olunan patlayıcı maddələr onun detonasiya sürətləri ilə asılıdır. Detonasiya sürəti əsasən patlayıcı maddənin tərkibində tərkibində daxil olan nitroqlisinin miqdarı ilə asılıdır. Nitroqlisinin miqdarına asılı olaraq detonasiya sürəti 5000-dən 2500 arasında dəyişir. Bunu ona görə bəzən nitroqlisin patlayıcı maddələr əsasən dinamitin istehsalında onun kartuzu işlənməsi ilə əmələ gələn dinamitlərin əsasən bu tək hərbidə yox, xalq təsərrüfatında da, çayların əmələ gəlməsində, dağların patladaraq yolların salınmasında da xalq təsərrüfatında yüksək istifadə olunur. Həmçinin hərbi texnikada da məhvetmə təsirinin verilməsi üçün dinamitlərdə istifadə olunur. Rikoşet patlayışında qəlpələrin səpələnməsi zərbə təsirindəki kimi də ancaq yan tərəfdə səpələnmə qəlpələrin istiqamətində uçuşundan asılıdır. Qəlpəli füqas mərmilər vardır ki, burada əsasən füqas təsiri nəticəsində məhv etmə təsirinə malikdir. Suya düşmə bucağı 10 dərəcəyə qədər olanda 75-80 metrə qədər mərmilərdə rikoşet olur ki, bu da lazım effekti verir. Rikoşet atışlı məhv etmə təsiri zonasında qəlpəli təsirində zərbə atışının zonası 1.5-2 dəfə daha çoxdur. Qəlpəli füqas mərmiləri universal mərmilərdir. Yəni ki, daha çox istifadə olunan mərmilərdir. Özlərində qəlpəli füqas mərmilərinin xassələrini birləşdirir. Onların gövdə divarlarının qalınlığı 1/6-1/8 kilobaytda qədərdir. Mərminin döyüş gövdəsi bütöv olur və onun hissəsini xırdalanmış trotillə doldurur. Bu trotilin xırdalanması əsasən laboratoriyalar şəraitində həyata keçirilir. Öz qəlpəli gücünə görə qəlpələnən mərmilər geridə qalır və füqas təsiri bir qədər az olur. Qəlpəli füqas mərmiləri qəlpəli, füqas və ləngimə təsiri verə bilən patlayıcılar və distant patlayıcılarla konspektləşdirilir. Qəlpəli füqas mərmilərin konstruksiyasına görə uzaq vuran formalı olurlar. Yəni onlar əsasən atəşlərdən, məsəl üçün AGS, VOK-17, VOK-17M, VOK-17S tipli və atışlarda istifadə olunur. Qəlpəli mərmilərdə silindrik hissələrin uzunluğu ilə fərqlənirlər. Qəlpəli füqas mərmiləri əslində orta çaplı 76-155 silahlarda, qəlpəli mərmilərdən kiçik çaplı silahlardan, füqas mərmilər isə iri çaplı silahlardan istifadə olunur. Füqas mərmiləri qəlpəli füqas mərmisində füqas təsirinin alınması üçün patlayıcı kranının sıfır vəziyyətində olmalıdır. Bu da qorucunun qapağı çıxarılmır. Maneəyə düşmə vaxtında patlayışa qədər olan məsafəyə qədər vaxt 0.5 saniyəyə qədər olur. Bu vaxt ərzindən mərmi torpaqda irəli hərəkət edir və partlayışdan əmələ gələn qazların təsir nəticəsində hədəfi dağıdır. Ən böyük dağıcı effekt patlayış
maşının maneyinə lazım olan qədər dərinliyində və müdafiə qurğusunun içərisində olanda alınır. Buna görə də füqas mərmilərində partlayış maddələrinin çəkisinin ən çox olan və ləngimə quruluşu olan patlayıcılarda təchiz olunur. Maneyinin bir az dərinliyində daxil olmuş mərmilərin patlaşmasının 3 sferada ayrılır. Biri sıxılma sferası, dağılma sferası və tirtirəmə sferası. Zirehlənən mərmilər əsasən tanklarda özü yeriyən artilleri qurğularında, zirehli transportorlarında tələfat vermək üçün tətbiq edilir. Zirehlənən mərmilər 3 növ olur. Çaplı zirehlənən, yəni sadə zirehlənən mərmilər, çapaltı zirehlənən və kumulyativ mərmilər. Zirehlənən mərmilər bütöv möhkəm gövdəsi və traseri, yəni iz buraxanı vardır ki, bu iz buraxanı əsasən hərbi texnikada deməli foto effektlərin verilməsində, foto çəkilişlərin aparılmasında iz buraxan təsirinə malik olan xüsusi oksidlərlə zəngin olmuş maddələrdən istifadə olunur. Məsələn, onlara misal olaraq rəngli atəş verənlərdə barium nitratı, kalsium nitratı, strontium nitratı müəyyən rənglərin alınması üçün istifadə olunur. Xarici görünüşünə görə onlar iti başlıq və ballistik ucluğa malik olan küt başlıqlardan bölünür. Bu da küt başlıqları ondan ibarətdir ki, əsas maneəyə dəyən zaman yüksək təzyiqlə onların kapsul detonatora ilkin impulsun ötürülməsinə imkan yaradır. Bəzi mərmilərin baş hissəsi zirehlənən ucluq olur. Mərminin divarların qalınlığı orta hesabla 5-1, 3-1 kilo elbayta qədər olur. Zirehlənən mərmilərin patlayıcı atımı üçün kamerası olduqda onun özünü təmizlənən ləngidirilmiş tipli dip patlayıcısı qoyulur. Çapaltı zirehlənən mərmilərdə 100 metrə qədər məsafələrdə ağır tanklarda tələfat vermək üçündür. Tələfat verən element möhkəm və ağır xəlitədən hazırlanmış özəkdir. Həmin özək poladdan hazırlanır. Mərminin gövdəsi onun aparıcı hissəsidir. Ballistik ucluq isə havanın müqavimətini azaltmaq üçündür. Bu mərminin çəkisinin az olması onun ilkin sürətinin artılmasına imkan verir. Kumiyyətin mərmilər vardır ki, bunlar da əsən qıfdan, patlayıcı atım və yaxud patlayıcılardan ibarət olur. Qlav korpus və yaxud başlıqdan ibarətdir. Patlayıcı atım gövdədə yerləşdirilir. Atımın yuxarı hissəsində kumiyyətiv çuxur hazırlanır və onun üzərində metal qıf qoyulur. Kumiyyətiv çuxurun olması nəticəsində deməli partlayışın maddələri patlaş atımının özündə istiqamət almış dar kumiyyətiv cərəyan əmələ gətirir. Deməli, artilleriya və yaxud tank silahlarında istifadə olunan brezent patlayıcı maddələr onun yüksək effektiv verilməsi üçün əsasən yaradılır. Əsasən tank silahlarında TM62-li, TM62P-li, TM62P3 tipli minalardan da istifadə olunur ki, onlar əsasən tank əleyhinə minalar və onlar da əsasən 3 yerə bölünür. Dip əleyhinə, bord əleyhinə və tırtıl əleyhinə məhv etmə təsirinə malik olur. Əsasən brezent patlayıcı maddələrdəki istifadə olunan patlayıcıların məhv etmə təsiri ona imkan yaradır ki, düşmənin canlı qüvvəsinin, zirehli texnikasının hərbi sursatlarının məhv edilməsinə imkan yaradır. Məruzəm bu qədərdir. Bəli, diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun, Xəsəy müəlliməm. Sikas tədqiqat üçün çox gözəl mövzuya toxundunuz. Minnətdarıq, yəqin ki, bu bizim hərbiçilər, hərbi texnika ilə məşğul olan üçün vacib bir məruzədir. Çox sağ olun. Deməli, Nurlana müəllimə. Xəsəy xanım, zəhmət olmasa paylaşımı saxlayın da. Nurlana müəllimə, deməli, slaytlarını göstərə bilməyib bəyək texniki səbəblər üzrünə. Xahiş edir ki, bir neçə dəqiqəlik vaxt verək, o slaytlarını göstərsin. İndi Nurlana xanım, siz öz slaytlarınızı göstərə bilərsiniz, verilir sizə söz. Hikmət müəllim oradan kömək eləsin ki, o slaytlarını göstərə bilsin. Deməli, mən üzr istəyirəm, bayaqki çıxışda mən danışdım, amma bu slaytlar üzərində olmalı idi. Görünürmü Hikmət müəllim, yəni Abdullah müəllim, paylaşma var mı? Görsən. Deməli, mövzu rekonfigurasiya edilən hesablama strukturlarının kompilyasiya prosesindən gedirdi və burada əsas məsələ ondan ibarətdir ki, bunun
Deməli, biz demişdik ki, əsas bugünkü gündə aktuallıq əşyalar interneti şəbəkəsinə qoşulan cihazların, elektron cihazlarının mürəkkəbliyi nəzərə alınaraq və tətbiq sahəsindən çevik dəyişməsi imkanı yaradılması üçündür. Mən növbəti slaytda deməli, bunu göstərmək istəyirdim ki, çevik dəyişmə nədən ibarətdir? Yəni, burada hardasa elementlər daxil olur. Olur, hər dəfə daxil olur elementlər və bundan sonraki slaytlara aiddir. Və bu onun elementləridir, icra edici elementlərdir. Bu kifayət qədər funksional, mürəkkəb funksionallığa malik olan elementlərdir ki, onları ayrılıqda sazlamaq mümkündür. Yəni, tələb edilən alqoritmə funksiyaya sazlamaq mümkündür. Eləcə də onlar arasındakı qarşılıqlı əlaqə də sazlana bilər. Bu izi layihələndirilən qurğunun strukturu deməkdir. Və nəticə etibarilə biz layihələndirmə prosesində baza arxitekturu üzərində bizə tələb olunan strukturu əldə edirik. Nəticə etibarilə isə hətta layihələndirildikdən sonra da yaradılmış qurğunun strukturu qismən sonradan dəyişdirilə bilər. Və digər təqdimat üçün hazırlanmış, yəni qrafik slaytlardan biri də ondan ibarət idi ki, kompilyasiya prosesinə aiddir. Həmən kompilyasiya prosesi bir neçə mərhələdən ibarətdir. Baxın, burada kompilyasiya prosesinin bizə miras qalan proqram, yəni software kompilyasiyasından biraz bizə miras qalan hissələridir. Yəni tətbiq alqoritmi, yəni alqoritm tətbiq sahəsinin alqoritmi xüsusi proqramlaşdırma dillərində təsir edilir. Bura biz baxılan sahə üçün yüksək səviyyəli dillərin adaptasiya edilməsini nəzərdə tuturuq. Sonra ilkin sintaksis bu deməkdir ki, proqramın, alqoritmin ilkin araşdırma nəticəsində sintaksis semantiks. Biz proqram axınları diaqramı alırıq. Həmən proqram axınları diaqramı üzərində artıq rekonfigurasiya edilən strukturlar üçün paralelləşdirmə aparılır. Paralelləşdirmə, deməli, baxın, bu MIMD, CIMD və conveyor rejimləri üçün aparıla bilər. Bu da çox vacibdir, müasir layihələndirilmə qurğular üçün və daha sonra isə iri dənəvərli baza strukturuna həmən alqoritm əks etdirilir. Sözsüz ki, alqoritmin əks etdirilməsindən öncə burada model yaradılır. Bizim istifadə edilən baza adətən iri dənəvərli strukturun istifadəsi nəzərdə tutulur və istifadə edilən aparat təminatının sintezi alqoritmləri də yüksək səviyyədə olmalıdır. Daha məntiqi səviyyədə yox, IP, yəni intellectual property, yəni mürəkkəb bloklar şəklində olmalıdır. Nəticə etibarilə biz alırıq konfigurasiya edici məlumatı alırıq. Həmən konfigurasiya edici məlumatlar bu modelə yüklənilir, yəni çökdürülür, əks etdirilir və orada simulyasiya edilir. Simulyasiyanın nəticəsindən asılı olaraq biz qiymətləndirə bilərik ki, verilmiş alqoritm bizim baxdığımız bu baza strukturunda, yəni yaratdığımız strukturda necə yerinə yetiriləcək. Və bunun haqqında demək istəyirdim. Təşəkkür edirəm. Əlavə. Buyurun. Təşəkkür edirəm. Çox sağ olun, Gülana müəllimə. Çox gözəl çıxışdır. Çox gözəl bir nəzəriyyədir. Yəqin ki, praktikada tətbiq edəcəksiniz bu işlərin hamısını. Çox sağ olun, minnətdarıq. Deməli, mən baxıram, çıxış eləyənlər daha yoxdur. Bir mən qalmışam. Mən də öz işim haqqında. Xahiş edirəm, bu rejimdən çıxsın, Hikmət müəllim. O Nurlan xanım dedi rejimdən çıxın. Nurlan xanım yuxarıda qırmızı düymə var. Hardakı düymə? Ortada yuxarıda. Yəni, mümkünsə, əgər siz çıxa bilirsinizsə, yoxsa hardakı düyməni deyirsiniz? Yuxarıda, ekranda yuxarı hissəsində. Zavəşini. Xeyr, buradan deyil, ekranın, kompüterin ekranında yuxarı. Hə, stop share var. Bəli. Buyurun. Yavaş.
Çox sağ olun. Mən baxıram ta artıq burada məruz eləyənlər hamısı çıxış elədi. O gəlməyənlər də, iştirak eləməyənlər də qaldı. Bir mənim məruzam qalıb, çıxışım qalıb. Vaxtımız çox getdi. Çox geniş çıxışlar oldu. Çox sağ olun. Minnətdarıq. Mən də qısa şəkildə öz məqaləm haqqında məlumatı verim. Deməli məqaləm mövzusu sürüncəklik deformasiyası nəzərə alaraq bir tərəfli neytron şüalanmasına məruz qalan dairəli lövhənin dayanıqlılığının tədqiqi. Deməli müxtəlif konstruksiyalardan texnikanın müxtəlif sahələrində istifadə olunur. Konstruksiyalar müxtəlif materiallardan hazırlanır. Yəni bu konstruksiyalar həmin texnikada işlədiyi sahədə deməli müxtəlif təsirlərə məruz qalır. Xüsusilə də bu atom texnikası sahəsində, raket texnikası sahəsində, kosmik texnikada istifadə olunan konstruksiyalar şualanmaya məruz qalır. Xüsusilə də neytron şualanmasına məruz qalır. Ona görə də bu məqalədə də neytron şualanmasına məruz qalan konstruksiyaların dayanıqlığının tədqiqi üçün deməli konkret bir məsələ həll eləmişik. Bu məqalədən əvvəl çox bir neçə il bundan qabaq deməli məlumdur ki, bu cür məsələlərin həlli çox mürəkkəbdir. Analitik üçün həll eləmək riyazi cəhətdə mümkün deyil. Ona görə də deməli effektli üsul, səmərəli üsul istifadə olunur təqrib üsullardan. Təqrib üsullardan da mən variasiya üsulunu seçmişəm. Variasiya prinsip əsasında deməli xaricdən neytron şüalanmasına məruz qalan konstruksiyaların dayanıqlığını tədqiq eləmək üçün funksional qurulubdur. O funksional qurulmuş və əsaslandırılmışdır, isbat edilmişdir. Bu funksionaldan alınan eylər tanışları, deməli materialların gərginlik, deformasiya vəziyyətini təyin edir. Ona görə də deməli bu burada funksionalın qurulmasında biz qeyri-xəttiliyi nəzərə almışıq. Ondan sonra həmçinin deməli biz nəzərdə tuturuq ki, nədir? Atom sahəsində o harda işləyirsə bu konstruksiyalar orada uzun müddətli deməli neytron şüalanmasına məruz qalır. Bunun da nəticəsində deməli elastiki deformasiya, plastiki deformasiya ilə yanaşı, yəni sürüncəklik deformasiyası da yaranır. Ona görə də bu tədqiqatçısında həm də sürüncəklik deformasiyasını nəzərə almışıq və bunu nəzərə almaq özdə zəruridir. Çünki bir neçə illərin, uzun illərin həmin konstruksiya deməli orada işləyəcəkdir. Ona görə də o deformasiyayı da nəzərə almaq lazımdır. Bundan başqa neytron şüaları, deməli materialın daxilinə nüfuz edərək onun mexaniki xassələrini dəyişir və ona görə də məsələlərin həllində o mexaniki xassələrə necə təsir göstərirsə onlar da nəzərə alınıbdır. Deməli, aparılan nəzəri və tədqiqi işlərə nəzəri və təcrübə işlərə əsaslanaraq demək yük modulunun dəyişməsini doza, şualanmanın dozasının asıllığı müəyyən edilmişdir. Özümüz seçib düzəltmişik ki, yəni o təcrübələrdən alınan nəticələri ödəyə bilsin. Orada şualanmanın dozasını asılı şəkildə götürürük. Bundan başqa deməli bu funksional qurulduqdan sonra deməli biz konkret olaraq konstruksiyaların dayanıqlığını öyrənirik. Bir neçə, məsələn, silindirik formada konstruksiyaların dayanıqlığı, yəni bu məqalədə biz araşdırmışıq, deməli, nazik lövhənin, dairəvi lövhənin, deməli, dayanıqlığını öyrənmişik. Dairəvi lövhənin dayanıqlığını öyrəndə, məsələn, şərti aşağıda kimi qoyulur. Deməli, fərz edir ki, lövhə çox nazikdir, yəni onun qalınlığının radius olan nisbəti kifayət qədər kiçikdir. Sonra deməli, şualanmanın intensivliyini götürürük ki, lövhənin səthi üzrə sabitdir, intensivliyi sabitdir. Deməli, seçirik orada koordinat sistemi seçirik, polyar koordinat sistemi seçirik. Polyar koordinat sistemi seçiləndən sonra deməli, uyğun olaraq müxtəlif kvadratik formaların əmsallarını müəyyən edirik. A bərabərdir, 1, B bərabərdir, 1 bölü 7, 1 bərabərdir, 1 bölü 2, o da bərabər 0. Deməli, bundan başqa Kirchhoff-Lyapunov hipotezi var, onu nəzərə alırıq. Kirchhoff-Lyapunov hipotezuna görə müxtəlif istiqamətlərdə RZ, FZ, ZZ istiqamətindəki deformasiyalar sıfıra bərabər olur. Bundan sonra deməli biz digər deformasiyaları yer dəyişmədən asılı olaraq deformasiyaları təyin eləmək üçün epsilon RR, epsilon FFI və s. əyilmə nəticəsində alınan deformasiya bunlar da nəzərə alırıq, ifadələri müəyyənləşdirmişik. Sonra
Deməli, gərginlik hal tənliyi aşağıda kimi olur. Deməli, radius istiqamətində deformasiyan sürəti elastiki deformasiyan sürəti ilə, füncəki deformasiyan sürəti ilə, həm də həzm genişlənmə deformasiyan sürətinin cəminə bərabərdir. Həmçinin də uzaq istiqamətində alınan deformasiyalar əlmədir. Ona görə də, deməli, bunların əsasında da biz bizə məlum olan tanışlardan istifadə edərək bu ifadələrin, düsturlarını, ifadələrin, yəni riyazi ifadələrini müəyyənləşdirmişik. Orada həm də deyim ki, genişlənmədir, həzm genişlənmə deformasiyası. Yəni, şualanmanın təsirindən material həzm genişlənmə baş verir. Və bu zamanda genişlənmə deformasiyası yaranır, onu da nəzərə almışıq. Bunları nəzərə aldıqdan sonra biz özümüzün qurduğumuz, əvvəlcədən qurduğumuz kültürlü cisimlər üçün qurulan funksionalda bu deyilənləri nəzərə alaraq, həmçinin o təcrübədən alınan düsturların hesabına biz deməli hal tənliyinin aşağıda hal tənliyi müəyyən edilibdir. Bu hal tənliyi müəyyən etdikdən sonra deməli biz nəzərdə tuturuq ki, lövhənin kontrol boyu möhkəm bərkidilibdir. Lövhənin kontrol boyu möhkəm bərkidilibdir. Onun üçün yer dəyişməni üçün demə approximasiyalar qəbul eləmişik. Həmin approximasiyalar deməli başlanğıc anda R bərabər R, yəni sərhəd boyunca W bərabər 0, yer dəyişmə bərabər 0. Həmçinin W-nin R-ə görə törəməsi də 0-a bərabər qəbul olunur, o şərtləri ödəyir. Bu şərt, bu sərhəd şərtlər əsasında da əyilmə deformasiyasının radiusdan və zamandan asılılığı tau ölçüsü kəmiyyə götürmüşük. Zamandan asılılığını A tau R kvadratı minus R kvadratının kvadratı. Burada A tau da məhsul funksiyada həll prosesində tapılır. Bu ona uyğun olaraq deformasiyaların ifadələri tapılıb, aparılıb həmin funksionalda yerinə yazılıbdır. Funksionalda deməli yük modulu üçün seçilmiş düsturlar, seçdiyimiz, müəyyən etdiyimiz düsturlar deməli həmin funksional integral açılıbdır. İnteqral açılışından sonra biz alırıq diferensial tənliklər sistemi. Bu diferensial tənliklər sistemi də başlanğıc şərtlər əsasında həll edilmişdir. Deməli, onu da qeyd edeyim ki, həll prosesində nəzərdə tutur ki, Poisson əmsalı nü bərabərdir 0.5. Alınan nəticələr qrafik şəkildə təsvir olunubdur və buradan görünür ki, həzm genişlənmə nisbi qalınlığının asılılığı təsvir olunubdur. Yəni həzm genişlənmə, nisbi qalınlıq artdıqca, nisbi qalınlıq artdıqca, deməli həzm genişlənmədə səviyyəsi aşağı düşür. Ondan başqa, deməli müxtəlif qiymətlərinə uyğun burada əsasən deməli göstərilibdir bu məqalədə qrafiklər SW316 polad üçün materialı özümüz seçmişik. Başqa poladlar üçün də bu nəticələr müəyyən həll olunmuşdur. Ancaq da burada məqalənin həzminə görə onlar verilmədi. Yəni həzm genişlənmənin asılılığı qrafiki verilibdir və dayanıqlığın itirmə anları müəyyənləşdirilibdir. Yəni iş bundan ibarətdir. Əsasən kimin nə sual ola bilər, verə bilər. Qısa şəkildə dedim ki, yəni çox oturduq, yorulduq biraz, 3-4 saatdı burada oturmuşum. İndi kimin sualı varsa versin. Yoxdur, təşəkkür edirik Abdullah müəllim. Sizə uğurlar, can sağlığı. Mən də sizin hamınıza uğurlar diləyirəm. Çox sağ olun ki, belə bir konfransda iştirak elədiniz. Həmçinin konfransın təşkilatçılarına çox böyük minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Ona görə ki, belə bir ki, bir türk dünyasının birliyinin belə rəmzidir, birliyinin bir addımıdır, nə deyim, necə deyim. Ona görə də bu bizim üçün çox vacibdir. Türk xalqları bir-birini tanımasında, dilini öyrənməsində, dilini başa düşməsində. O vaxtı Türkiyə təzə açılan vaxtı bizə türklər danışanda o qədər də başa düşmürdü. Ancaq bu gün elə bir öz dilimizdə danışırlar. Yəni bu cür biz də gələcəkdə Allah qoysa Qazaxıstandır, Özbəkistandır, Qırğızıstandır və digər türk dövlətləri türkçə məruzələr elərsən, bizim belə ki, o sözləri daha anlayacaq, tez anlayacaq. Yəni, bizim üçün çox, necə deyərlər, doğma sözlərdir. Çox sağ olun, minnətdarım. Birinci bunun təşkilatçılarına uğurlar olsun, gələcəyi olsun, davamlı olsun, biz də iştirak eləyək. Çox sağ olun. Çox sağ olun, Abdullah müəllim. Əgər bütün iştirakçılar danışıb bitirdilərsə, əslində biz buradan sonra... Bir neçə fərq qaldı, üzr istəyəm. Bir neçə fərq qaldı, onlar da mənə də gəlir, burada yoxdur.
Çünkü yoxlar indi özləri bilsinlər, canları sağ olsun. Yəni qatılan da qatılmayan da hər kəsə təşəkkür edirik biz. Bəziləri üçün qatılmaq vacibdir, bəziləri üçün vacib deyil. Ona görə yəni çox yəni getmirik. Belə deyək. Yenə də çox sağ olun ki, qatıldınız. Əslində bundan sonra yenidən birinci salona qayıdacaqsınız amma boşuna zamanınızı almaq istəmirəm. Dediyiniz kimi daha çox burada bəkləyici Zoom üzərində bütün gün kompüterin arxasında oturmaq da biraz rahat deyil. Son olarak onu demək istəyirəm ki, inşallah simpozium materialları və sertifikatlar bir həftə 10 gün içində son şəkildə, yəni düzənlənmiş şəkli sayta qoyulacaq, elger.etm.com saytına qoyulacaq. Oradan PDF-yə baxa bilərsiniz. Əgər səhvlər varsa, bir sıxıntı varsa, bizə yenə WhatsApp-dan yaza bilərsiniz. Axşam zaten bütün həm konferans proqramı, həm də PDF kitabının son şəkli qoyulmuşdu sayta. Bilmirəm, baxmaq imkanınız oldu mu? İnşallah yəni, oradan baxıb, gözdən keçirə bilərsiniz. Nə problem varsa, ola bilsin adda, soyadda, ya mətnin içində hər hansı bir yanlışlıq varsa, bizə zamanda deyin ki, kitab baska getmədən biz onun yəni önləmini ala bilək. İnşallah dediğim kimi, bir həftə 10 gün içində bütün bu hamısı yəni son şəkliylə sistemə qoyulacaq. Ondan sonra da bir 15 gündən sonra da kitab basılmaq üçün Ankara'ya göndəriləcək və ilin sonuna qədər də inşallah kitabları sizə ulaşdırmağa çalışacağıq. Bilirsiniz ki, pandemidir, yollar bağlıdır. Çox gediş-gəliş yoxdur, amma yəni ilin sonuna qədər biz bu kitabları yenə də Bakıya göndərməyə çalışacağıq. Hər hansı bir sözünüz, sualınız olduğu zaman da yenə də WhatsApp-dan, e-mail-dən hər şəkildə istədiyiniz zaman bizim qapımız sizin üzünüzə açıqdır. Çox sağ olun, minnətdarıq İlkin müəllim, çox sağ olun, uğurlar. Bizi çıxa bilərik da bu. Çıxa bilərsən. Sağ olun, Allah əmanət olun. Tamam, uğurlar hamı. Gəlin konfransda görüşmək üzrə. Magistratlar çox gözəl çıxdı. Mən onları bir daha təbrik edirəm. Uğurlar arzulayıram. Sağ olsunlar. Afərin hər kəsə. Çox sağ olun.